içindədir, biri də satılıbdır. Canlı efirə gələn xəbər hər kəsi şoka saldı. Niyamettin gözyaşlarını saxlaya bilmədi. Ana, doğrudan mı 12 yaşlı kızını satıb? Bunu edən cəzasını almalıdır. Birazdan. Mən onu maşınla qaçdıq yerdə də tutmuşam. Ha, həyat yoldaşın kimləsə qaçıb. Bəli, həmən nömrələr buradadır. Təsir dairəsi Ayşənin izinə düşdü. O yaxşı ana deyil. Qızını satmaqda ittiham olunan ana sükutu pozacaq. O Niyamettinin ittihamlarına nə cavab verəcək? Birazdan. Uşağı görənməzsə nə də qızıma zəng eləmə. Nə işin var, mənlə danış. 3 yaşlı oğlunu görə bilməyən ata xəstəliyə tutuldu. Çarəsiz qalan ana təsir dairəsindən imdad diləyir. Oğluna həsrət qalan İsmailin taleyi hər kəsi gözyaşına boğacaq. Nəvəsini axtarır. Bilirsiniz mi hansı nəvəsini? Üzünü görmədiyi nəvəsi. Birazdan. Yəqin ki, başına gələcəkləri bilirsən. Satılıb. Gəlib boşama ki, mənim uşağım canını qutara, uşaqlarını almək istədə alam. Hər zəng edən Lailə xanıma mütləq deyin, uşaqlar təhlükədədir. Və deyir ki, Niyamettin düz deyir, böyük qız ümumiyyətlə ortalıqda yoxdur. Uşaqlar təhlükədədir, biri də satılıbdır. Anası da yani orada gelir, ocaqda yani oturur, hərdən axşama dilənir. Qızdakı nəşi xordu içir. Ayşən ot püskürür, od. Allah Allah. Canlı efirə gələn xəbər hər kəsi şoka saldı. Niyamettin gözyaşlarını saxlaya bilmədi. Ana, doğrudan mı 12 yaşlı qızını satıb? Bunu edən cəzasını almalıdır. Birazdan. Mən onu maşınla qaçdıq yerdə də tutmuşam. Ha, həyat yoldaşın kimləsə qaçıb. Bəli, həmən nömrələr buradadır. Təsir dairəsi Ayşənin izinə düşdü. O yaxşı ana deyil. Qızını satmaqda ittiham olunan ana sükutu pozacaq. O Niyamettinin ittihamlarına nə cavab verəcək? Birazdan. Uşağı görənməzsə nə də qızıma zəng eləmə. Nə işin var, mənlə danış. 3 yaşlı oğlunu görə bilməyən ata xəstəliyə tutuldu. Çarəsiz qalan ana təsir dairəsindən imdad diləyir. Oğluna həsrət qalan İsmailin taleyi hər kəsi gözyaşına boğacaq. Nəvəsini axtarır. Bilirsiniz mi hansı nəvəsini? Üzünü görmədiyi nəvəsi. Birazdan. Əziz xanımlar və xanımlar üçün gecə gündüz üzlərinin gülməsi üçün çalışan bəylər. Mən əziz xanımlarınız çoxdandır bu auditoriya üçün darıxmışdım. Biri-birindən gözəlsiniz, gözlərinizin içi gülür. Hüseyin Cavid nə demişdi? Qadın gülərsə, şu ıssız mühitimiz gülər və təbii ki, bu bəşəriyyət qadınla yüksələcək. Mən istəyirəm ki, hər zaman, mən yox, bütün cəmiyyət istəyir, bütün dünya istəyir ki, qadınlarımızın gözünün içi hər zaman gülsün, hər zaman. Çünki qadın gülərsə, nəinki dünya gülər, xoşbəxt bir gələcək yetişər.
Qadın evlatlarını sevgiyle büyüder. Bu dünyanı da onsuz da evvel, axır, gözelliğine tayı beraberi olmayan kadınlar, onların sevgileri, onların merhametleri ve onların yanaşması xilas edecek. Yalnız ve yalnız kadın sevgisi bütün dünyanı xilas edecek. Ben istedim, təsir dairesi adından studiyamızda olan ənənəmizə sadiq qalaraq bütün hanımlarımıza gül dəstələri çatsın. En azından Kerem zəhmət olmasa yaxınlaş, çox xahiş edirəm. Bütün hanımlarımıza buradan ağ güllər mənim adıma çatdır. Ay, təşəkkür edirəm. Gəl, mən də sənə kömək edim. Gedim, birini ver Jalənin yanına, mən gedim. Qalanlarını buyur sən. Jalə, səni təbrik edirəm, gözəl qızım. Ne güzeldir. Ay, çok sağ olun. Sizin de güller gelirin. Ay, benim ne değeriniz. Maşallah, maşallah. Çok sağ olun. Teşekkür ederim. Bunlar izleyici hediyesidir. Tabii ki bunları seve seve kabul ederim. Çok sağ olun. Çok minnet. Ay, aleyküm selam. Ay, maşallah. Çok sağ olun. Minnettarım. Allah razı olsun. Teşekkür ederim. Çok sağ olun güzelim. Ne hoşdur. Çok sağ olun, ne hoşdur, teşekkür ederim. Ve bir teze bey kim oturan oğlum var, o da elinde gül çiçek, seherden gözlü. Bence kızlar sana. Çok sağ ol, teşekkür ederim. Bence senden rahatça kızlar evlenmek isteyecek. Çünkü sen çok dikkatlisin. Dünen semenili, bugün güllü çiçekli. Böyle centilmen oğul her dakika tapılmır. Teşekkür ederim Orhan. Eyləşə bilərsən. Bəli, bəli. Buyurun, verərəm əlbəttə. Nə olsun ki bugün bizim... Rəhman, sənin ad günümü təbrik edirəm. Deyəcəydim, niyə qabaqladınız? Bax, Rəhman müəllim, gəlib saxlamaq olardı. Yox, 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 gələcək. Bilinir ki, gəlibdir. Teşekkür ederim. Ben bütün hediyelerimi, güllerimi, çiçeklerimi buradan düzüm. Hamısını çok hoştur ama tamaşaçı dikkati, sevgisi çok hoştur. Hədsiz çok hoştur. Nərgizler de susi sevdiğim güllerdir. Her birinize minnettarım. Hediyelerimi de açacağım. Səbirsizlikle gözlüyorum. Reklam fasiləsini. Ve burada masam üstünde de güller var. İsteyirəm size teşekkür edim. Bu Orxandan idi. Xəyal müəllim deyirlər mənim üçün bu gözəl gül dəstələrini gətirib. Çox təşəkkür edirəm, diqqətlisiniz. Anar Vəziroğlu mənim üçün bu gözəl gül dəstəsini gətirən şəxsdir. Təşəkkür edirəm Anar Vəziroğlu, minnətdaram. Gəlir o da. Hələ şirin payı var. Bəli, o da gəlir. Ay, nə gözəl, onu da. Fatimə xanım, gəlin, xoş gəldiniz. Və bunu da mənim Cəlal qardaşım göndəribdir, Cəlal Qurbanov. Daha doğrusu göndərməyib, mən səhər özüm oradaydım. Biz bugün ilk olaraq yenə, hər halda o gün bizim Ali Başkomandan Cənab Prezidentin xanımlara olan təbrikini eşitdiniz. Və bizim hər zaman olduğu kimi, bütün tədbirlərdə olduğu kimi, Prezidentimiz yenə də şəhid analarına xüsusi diqqət, kağızlarını götürüb özünü qoya bilərsən, şəhid analarına xüsusi diqqət göstərilməsinin vacibliyini hər zaman vurğuluyor və özü də bunu edir və təbii ki, bizim insanlar da həm içlərindən gəldiyi üçün, həm dövlət səviyyəsində belə bir tövsiyənin edildiyi üçün hər zaman şəhid analarını ilk olaraq təbrik edirlər. Elə bugün mən özüm də ilk olarak öz anamdan evvel şehid analarının huzuruna gittik. Dediğim gibi benim atam qəhrəmandır layihəsi çerçevesinde, benim oğlum qəhrəmandır layihəsi çerçevesinde biz həmin az önce gülleri mənə verib dediğim Cəlal qardaşımın evindeydik ve bu dəfə iki oğlunu vətən üçün şehit veren analarla üzbəüz idik. Onlarla halallaşdıq, onları təbrik etdik ve onların könlünü açmaya çalışdıq. Mən şükür edirəm ki, getdikcə bu bizdə alınır.
Və həqiqətən də hər xoş günümüz üçün onlara təşəkkür edirik. Qarşılarında baş əyirik. Birinci şəhid analarımızın, sonra öz analarımızın, sonra da dünyaya, cəmiyyətə gözəllik qatan bütün xanımlarının körpəsindən tutmuş böyüyünə qədər bayramınız mübarək deyirəm. Bir də deyirəm, xanımla çox gözəlsiniz. Afeliya xanım, təbrik edirəm. Lalə xanım, bayaqdan siz hamısını təbrik edirsiniz. Fəridə xanım, sizi təbrik edirik. Siz də, siz bizim daimi izləyicimizsiniz. Daimi izləyici. Haycan Sona xanım. Sizi, mamanızı, bacılarınızı, gözəl qızlarınızı təbrik edirik. Çox sağ olun. Sizlərə möhkəm can sağlığı ilk öncə arzu edirik. Təşəkkür edirəm. İlahi anım. Xoşbəxtlərin xoşbəxti olasınız. İlahi anım. Bax, bu gözəl gözlərinizdə, bu gözəl simanızdan o gülüş əski olmasın. Təşəkkür edirəm. Göz yaşları varsa da, yalnız sevinç göz yaşları olsun. İlahi amin. Sağ olun, var olun. Və deyirik ki, nə yaxşı ki, varmışsınız. Təşəkkür edirəm, minnətdaram. Çox sağ olun. Demək olar ki, bizim üçün, əlbəttə, Narınç xan, buyurun, ən gözəl təbrik elə budur. Tamaşaçı sevgisi, alqışı, bunun üçün yaşayırıq. Elədir, Lalə xan. Bugün gözəl bir gündür və sizin tümsalınızda bütün Azərbaycan qadınlarını təbrik edirəm. Qadın Allahın verdiyi bir neymət var ki, biz çoxaltma xüsusiyyətinə malikik. Biz dünyaya övlad gətiririk. Biz bizə nə versələr, onu çoxaldırıq. Bizə sevgi versələr, sevgini çoxaldırıq. Nifrət versələr, nifrəti də çoxaldırıq. Onun üçün də qadına hər zaman məhəbbət versin ki, qadın evdə hər auranı tənzimləyən varlıqdır. Və qadınların o çoxaltma xüsusiyyəti heç kimdə yoxdur. Və sizin kimi gözəl xanıma, düşünürəm çiçəyin indi düzdür, həcmi nə qədər böyüdürsə o məhəbbətin göstəricisi deyil mənim üçün. Mən belə xırda, kiçik, amma sizin adınızın timsalında lalələrlə sizi təbrik eləmək istəyirəm. Təşəkkür edirəm, çox sağ olun. Mənim onsuz da ən çox sevdiyim. Siz həmişə şərf taxırsınız. Çox xanım xatın bir şafda sizin üçün seçmişim. Hətta, təşəkkür edirəm. Bunu əslində öncədən verəcəkdim, görə bilmədim. Təbii ki, sevə-sevə istifadə edərəm. Çox sağ olun, çox gözəldir Narınç xanım. Diqqət həyatda hər şeydən ötədir. Həqiqətən də biz qadınlar sevgini bölüşdükcə, paylaşdıqca da çoxalda bilirik. Həqiqətən də gözəl vurguladır. Hər gün bizim günümüz olsun. 365 gün, 366 gün, xanımların günü olsun. Can, verirsinizsə, buyurun. Bugünkü gündə bizdə elə bil ki, bayram bayrama qarışdı. Aha, nə gözəl. Mən hər zaman deyirdim ki, mənim sülh məramlı Lalə xanımım. Burada bir nəfər gəlib. Aha. Bilirsiniz ki, sizdən ötürü onun ürəyi gedir. Nərgiz! Bilirsiniz ki, sizin fanatınızdır da. Ancaq Nərgiz. Bilirsiniz ki, yəni ki, onun bircə saat boş vaxtı varsa, yəni dərsdən də kənar. Bir mən gedim, mənim Lalə xalamı gəlir. Adətən biz kiməsə deyərik, kim üçünsə gəlir. Bugün mənim üçün Nərgiz gəlir. Nərgiz, xoş gəldin, gözəl qızım, ağıllı qızım, həqiqətən çox sevdiyim qızım. Onu heç öz balalarımdan ayırmıram, o qədər çox sevirəm, Sona xanım, biləsiniz. Təşəkkür edirəm, gözəlim. Biz sizə təşəkkür edirik. Çox sağ olun, minnətdarım. Narıçka nəsə demək istəyir. Mikrofon, mikrofon, mikrofon Nərgizim üçün. Gəlin, mən bunu da qoyum stola. Bu da sizin şirinyat payınızdır. Təşəkkür edirəm. Mikrofon verin Nərgizim üçün. Nərgiz qızım, buyur, sən də. Bəli, ilk öncəsi beynəlxalq qadınlar... Təşəkkür edirəm. Təşəkkür edirəm, mən təşəkkür edirəm. Bəli, ilk öncə sizi və burada iləşən bütün xanımları, bizi izləyən xanımları Beynəlxalq Qadınlar Günü'nə təbrik edirəm. Neçə belə bundan gözəl bayramlara çıxasız, həmişə güllər kimi gözəl olasız, gözəl qoxasız. Və sizə hər şey görə təşəkkür edirəm. Mənə diqqət ayırdığınız üçün, təbrik etdiyiniz üçün bu dərsində maliyyətlərimə görə. Bəli. Və bizim, belə deyək, bu problemli məsələrimizi həll etdiyinizə görə təşəkkür edirəm. Estağfurullah, qızım. Mən çox... Şadam, sənə həyatda problemsiz yollar arzulayıram. Yolun həmişə... Hamar olsun, heç nahamar olmasın, həmişə hamar yolla gedəsən, sən ağıllı balasan, sən vətənə, cəmiyyətə layiqli evlad olacaqsan, təkcə anana deyil, hamı üçün. Məni ən çox sevindirən də odur. Mən də sizə təşəkkür edirəm, Lalə xan, bəli, bizim bu həqiqətən də mənim ağır günümdə yanımda oldunuz. Mənim əlimi buraxmadınız, bir bacı kimi. Bir bacı kimi, mən sizə təşəkkür edirəm. Və deyirəm ki, nə yaxşı ki, varımsız. Və belə deyək də, mən bir o qədər dövlətli olmasam da,
Ben Dağnur için yardım getirdim. Ay, teşekkür ederim. Dünən cibinə pul daxil olub. Bayaqdan bilirsiniz neyi deyir. Teşekkür ederim. Kardeşiyle bağlı olan məsələ həll edildi. Ve bizim o razılaşmamıza esasen onlar da sözlerini tuttular. Eynisi dünən biraz cibə pul daxil olub. Dərhal 100 manat ayırıb getiribdi bizim Dağnur için. Çok sağ ol Sona Hanım. Sən daha ürəkli qadınsan. Ben size teşekkür ederim. Ne yaxşı ki deyirəm varımsız. Çok sağ olun, hoşdur benim için. Ben arzu edirəm ki, Allah heç bir valideyni bala dərdiylə sınağa çekmesin. Amin. Nurbana xanıma da teşekkür ederim. O da benimlə beraber o eve gitmişti. Biz birlikdə söhbət etmişdik, hatırlayırsınız da, özdə 3 saada yaxın. Ve mən şadam ki, bizim bütün işlerin sonu sülhlə bitir. Və biz artıq Nurlan xanımla mehriban düşmən olmuşuq, dost olmuşuq. Ne gözəl. Bax, qadınlara da bu yaraşır. Qadınlar həm də bağışlayandır, bağıra basandır. Onu deyim ki, bilmirsiniz ki, orada otaqda nələr baş verir. Mən bilirlər hamısı ki, şokoladla çay içənim. Bir şey olan kimi Nurlan xanım sırası deyir, sonu xanım buyur şokoladını, iç, kefin yüksəlsin deyir. Çox gözəl, təşəkkür edirəm. Mən şadam ki, bu məsələ belə nəticələndi. Beləliklə, sona xanımın o dava, şava, bütün mənfi işleri hamısı bitti. Bizim təsir dairəsində bütün işlerin sonu onsuz da gözəlliklə bitir. Allah'ın bugününə şükür olsun. Niyə? Çünki gözəl düşünürük, gözəl görürük və gözəl ürəklə yanaşırıq bütün işlere. Biz de deyirik ki, nə yaxşı ki bizim Lalə xanımımız var, nə yaxşı ki bizim təsir dairəmiz var, nə yaxşı ki bizim xəzərimiz var və bu gözəl kolleksivimiz var təsir dairəsində. Teşekkür ederim. Sağ olun. Bir daha minnettarım. Çok sağ olun. Teşekkür ederim. Minnettarım. Ve ben istiyorum. Çok sağ olun. Keçi dalım yavaş yavaş. Hadi yapalım. Teşekkür ederim. Mən her zaman deyirəm. Lale xanımın adı gələndə and içməyə ehtiyac yok ki, vallahi çok güzel insandır. Siz onu efirdən başqa cür tanıyorsunuz. Zaten insanlar bunu deyirlər. Sizə bir balaca hədiyə gətirdim, amma mən Nazlıya verdim. Mən bilirəm ki, siz dəhşət dərəcədə çox çay içən insansınız. Bəli. Və dağ yerindən gələn orqanik, qeyri-adi barinyalar dəstidir. Ballı çayla içməyə. Şirin hədiyə. Və çaydır. Çay deyil, daha doğrusu otlardan ibarət. Təşəkkür edirəm. O, belə deyim də, otla orada bir orqanik şəkərbura var. Onu sırf sahibkar xanımlar sizə göndərdi. Amma o birilərini mən aldım. Mən bütün xanımlar, o sahibkar xanımlara təşəkkür edirəm. Onları da təbrik edirəm. Və mənim fərqim, rüşvəti də göz önündə alıram. Bax belə, çay gətirib, nə gətirib, amma hər şeyi bildi. Bizdə belədir, Nurlana xanım, gətir güllərini. Biz de belədir, hayca. Təşəkkür edirəm sizi. Təşəkkür edirəm, güzəlim, minnətdarım. İnsanları müxtəlif xüsusiyyətlərinə görə bəyənə bilərik. Ancaq məndən sorsalar ki, Lalə Azərtacı nəyə görə çox istəyirsən? Aha. Bax, buradakı qəlbinə görə. Səmimiyyətinə görə. Ürəyinə görə. Sağ olun, güzəlim, minnətdarım. Çox sağ olun. Çox təşəkkür edirəm. Sağ olun. Sağ olun. Amma bu yalnızca mənim uğurum deyil, bütün təsir dairəsinin uğurudur. Mən komandamdakı xanımları da, təsir dairəsində kimin əziyyəti keçirsə, bütün o xanımları da təbrik edirəm. Ayten, neçə xanım var yuxarıda, efir otağında? 3 xanım var. Yeri gəlmişkən 3 əlimdə laləm var. Bunu da mənə təsir dairəsinin bəyləri hədiyə edib. Onlara da xüsusi təşəkkür edirəm. Nazlı, yaxınlaş qızım. Gəl bura. 3 xanımımız var. Aytənlə daxil 3 xanımdır. Eləmi? Buyur, bu da Aytənin. Nazlı, bu sənin özünün, bu Ayşənin, Aynur, hara getdin bu Aynurun? Xanım, gəl quzum, mənim şirin çay payımı gətirən, gəl, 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 gəl. Heç bir xanım gülsüz qalmasın, bunu da saxlayıram 100%. Təşəkkür edirəm. Hint gözəli var. Heç kim, heç bir qadın. Hint gözəli. Görmürəm. Xalam hanı? Çağır xalanı da. Heç bir xanım bugün gülsüz, diqqətsiz qalmasın. Ümumiyyətlə, bugün deyil, mən istəyərəm ki, bütün xanımların üzü daima gülsün. Və biz istəyirik, hər zaman olduğu kimi, dey, gül, danış, bayramlaş, təbrikləş və deyilə ki, keçirik reallığa. Bu mənzərə getməz. Bu, mən də istəyərəm. Ömür boyu getməyə, bu rənglər, bu gözəlliklər, bu cənnət baxçası, çiçəklər heç bitməyə. Amma reallıqlar başqadır.
Nə edək ki, başqadır. Təəssüf ki, başqadır. Amma mən düşünürəm ki, biz yorulmadan, usanmadan, hər gün, hər gün, hər gün doğru yol getsək, ətrafımıza çox insanları, o getdiyimiz cığıra çox insanları qoşa biləcəyik. Və bizim marifləndirməmiz də elə bu istiqamətdədir ki, yavaş-yavaş bizə sarı gəlin, sevərək gəlin, inanaraq gəlin. Amma dünən Niyamədinin həyat yoldaşı zəng edib. Niyamədin, necə yola getmisən ümumiyyətlə ondan bugünə kimi, bala sən? Mübahisələrimiz düşənə kimi yaxşı olmuş. Düşənə kimi yaxşı olmuşsan. Amma axır vaxtlar 2019-da. Yaxşı, düşənə kimi o dilli dilavər Ayşəndən heç mi əsər əlamət yox idi bir sözləşməniz? Dünən təsəvvür edin, xanımdır, bugün istəmərəm heç bir xanım üçün güldən ağır söz demək. Amma dünən məni məhkəmiyə və yaxud prokurorluğa şikayət edəcəklə hədəlir. Niyə? Deyir, niyə aparıcı dedi ki, Ayşən ot püskürür. Allah. Ayşən. Yıx bura gülüş saç, nə bilim, sevgi püskür. Nə istəyirsən elə, yetər ki, o üç uşağın yerini bizə ver. Bizə dey, mən gəlim uşaqları görüm. Və salam. Hədə qorxu gəlir ki, özünün şeylərini müdafiə eləsin, qorusunlar. Qoy gəlsinlər. Amma hədə qorxulardan bugünə kimi rahatca deyirdim ki, gedin, kim nə istəyir eləsin, eləyə bilməz, çünki mövzu ictimailəşib. Dünən veriliş bitə-bitdə bir şəkil göstərdim, yenidən ekrana gətirək. Orxanı xatırlayırsınız, deyilmi? Xalidə və Xatirə. Gəldilər, üzünə necə? Burada qaynananın cırmaq atdılar. Orxan dedi ki, Lalə xanım, mənim həyatım təhlükədədir. Mən dedim, narahat olma, ictimailəşibdir məsələ, kimsə sənə yaxınlaşmaz. Amma Orxan dünən bir şəkil göndərdi. O deyilləri matım qurudur. Baxın. Baxın, görün Orxanı nə vəziyyətə salıblar. Dişi qırılıb. O qardaşı gəlirdi metro tərəfdə, onu axtarırdı bazarın yanında. Bəli, bəli. Deyirdi ki, təsadüfən oradan keçirdi. Lalə xanım, dəfələn hələ hətta mənə göndərib Orxanımıza adam ki, mənə ortadan götürsün. Səni də belə hala salın, hətta ortadan götürsün. Allahım, deyirəm, yəni bir insan həyatı ilə oynamaq. Tozun aşağı Afir kəndində. İnsanlar nə yeyirlər, nə içirlər, nə ilə qidalanırlar ki, beyin bu qədər pozulur. Biz burada bu qədər mərhəmət deyərkən, bu qədər mərhəmətsizliklə qarşılaşırıq. Və Orxana demişəm, dünən danışmışıq, ekspertizadan keçəcək, polis təbii ki, dərhal müraciət edib, qeydiyyata alıb və ən əsas məqamlardan biri bizə ipucu verir ki, bu adamları tapaq. 5 nəfər olublar. 5 nəfər bir adamın üstünə tökülüşüblər. Və hətta deyərdim ki, ölənə qədər döyüblər. Hər halda üz gözünü görürsünüz. Əlavə sözə ehtiyacı yoxdur, hələ heç bədənini göstərmirik. Və bir ipucu... Necə? Durduq yerdə hadisə necə baş verir? Hadisə buradan çıxandan sonra, verilişdən çıxandan sonra gözləyiblər. Hansı ki, ona bir gün əvvəldən demişdilər ki, ora getmə, gedib danışsan səni belə edəcəyik. Bizim əlimizdə, o deyir ki, o tərəf edib, amma bizim əlimizdə uyğun gələn versiya, təbii ki, iddia olaraq səsləndirirəm hələ ki, burada Xalidənin yanında gələn Xatirə bacısının Rasim adında bir sevgilisi var idi. Xatırlayırsınız mı? Rasim məni alacaq. Yoxdur elə bir adam. Ay, sağ ol, xatırlayırsınız ona. Sonradan bəli, aşkar oldu ki, var. Bəli, həmən o... Deyirdi ki, səni döydürəcəm və o da tez-tez ondan hədə qorxu gəlirdi. Rasim səni belə edəcək, belə eləcək, səni döyəcəklər, səni belə eləyəcəklər. Təbii ki, mən də deyirdim ki, narahat olma, dərəbəylik dünyası deyil ki, kimsə sənə cəmatın içində əl qaldırır. Amma demək ki, reallıq, bayaq dediyim az öncə acı reallıq budur ki, lazım olanda insanların gözü içində belə adamı bu vəziyyətə sala bilirlər. Amma indi bundan sonra iş polislə bizimdir. Təbii ki, biz araşdıracaq, polis də öz sahəsində sorğu suallarını davam etdirəcək. Uçurumlar niyə görə yanır? Cəmaatla bax fərd arasında. Bax fərdi qısınırlar küncə. Deyirlər ki, bəli, səni məhv edirik. Eləyirlər fiziki cəhətdən. Ona görə də bu insanlarda bir az inam azalır.
Təsəvvür elə ki, bu insanı hətta mən bəlkə bir həftə bundan qabaq işitdim ki, çırpıblar bunu. Mən işitdim, mənə dedilər ki, sizin o işdə, gələdiyiniz verilişdə o uşağı, oğlanı çırpıblar. Əməlli başda yerində dedilər. Təsəvvür elə ki, bax, bu uçurubu yaratmamaq üçün mütləq cəzasını verməlidir. Sabah onun kimisə zəng edəcək, kimisə gələcək. Yaxşı, biz dostuq bəs. Niyə bir həftədir bilirsiniz mənə deməmişsiniz? Bəs, bəs, özünü görməmişəm, mən havada nə deyim, yaxşı? Ən azı xəbər verə bilərdiniz. Onu tanıdıqlar mənə dedilər ki, məlum, xəbəriniz var, bəs belə-belə. Onu çırpıblar, dedim, yəqin özü gələcək, dedi, yaxınlaşacaq. Amma mən də gözlədim, yaxınlaşmadı. Əslində, mən indi sözlə onu çırpanları çırpa bilərəm, amma bunu yenə də qanuna buraxırıq. Cəzasını vermək lazımdır. Sözlə nə var, hamı deyil də. Kötəklə qutarsa yaxşıdır. Çırpanlar ki, var, döyənlər də belə deyək ki. Bunlar nə hesab edirlər ki, yəni hər bir əməlləri cəzasız mı qalacaq? Yəqin ki, belə düşündükləri üçün rahatca hərəkət edirlər. Nəyə güvənib ümumiyyətlə onu edirlər? Mən o qədər əhval-ruhiyyəli başladıq ki, xanımlarla, xanımların bu özəl günü ilə ekspertlərimizi təqdim etmədim. Bir daha, gözəl xanımlar, sizin hər birinizi təqdim edərək bizim az öncə sevincini bizimlə bölüşən aktrisamız Sona xanım Əliyevaya xoş gəldiniz deyirəm, bayramınız mübarək. Nevroloqumuz Günel Ümidə xoş gəldiniz deyirəm, bayramınız mübarək. Uzman klinik psixolog, ona demişəm, günəş batanda o gözəl narıncı rəngi olur, onu xatırladır. Narınç Rüstəmova bizimlə xoş gördük. Bizim Vəfa Sosial Problemlərə Dəstək İctimai Birliyinin sədri ilə vəfalı dostumuz Fatimə xanım Hacıbəyli bizimlə birlikdədir. Və elə özünün də mənə qarşı xoş sözlər dedi, ürəyinin tayı bərabər yox. Vəkillər kollegiyasının üzvü vəkilimiz Nurlana Quliyeva bizimlə birlikdədir. Bir daha hər birinizi təbrik edir, xoş arzularımı çatdırıb bəy ekspertlərə keçirəm. Amma desəm ki, onlarından da birini təbrik etmək istəyirəm. Az öncə Vahid müəllim açdı sandığı, töktü pambığı. Təbrik edirəm Rəhman müəllimi, çünki bugün onun doğum günüdür. Rəhman Məmmədli bizim ustad gitara ifaçısı və bir gün anasını dünyanın ən xoşbəxt qadını edib dünyaya gəlməklə Allah keçənlərə rəhmət qalan analara can sağlığı versin. Buyurun, əlbəttə. Çox təşəkkür edirəm. İlk öncə deyim, kimin nə sirri var Vahid müəllimə desin, bu bir mənalı. Anar müəllimə də desinlər, söz saxlayır. Bak, bir həftədir mənim xəbərim yoxdur. Mənim anamın 4 oğlu olub, bizim bacımız olmuyor. Mən də 8 martda doğulmuşam, güya hədiyə olmuşam anam. Amma deyirəm, Tanrı mənim üzümə yaxşı baxıb ki, mən qız doğulmamışam. Bu sifətlə mən bir 60 il evdə qalardım. Bax, buna görə. Siz təhsil dairəsinə gəlsəz, mən sizi 30 yaşdaca evləndirərdim. Narahat olmayın. Amma nə olub ki, maşallah. Təşəkkür edirəm, mən də hər kəsi təbrik edirəm. Mən sizi təbrik eləmədim, sizi təbrik eləməyə zamanımız var. Sizin haqqınızda hər söz dedilər, bir söz demədilər. Onu da mən deyim ki, Azərbaycan xanımının simbolunu desəyirlər kimdir, mən sizi məsləhət bilərdim. Əstəğfurullah, çox sağ olun. Azərbaycan gözəlinin simbolu. Minnətdaram. Rəhman müəllim, sizə əvvəla sağlıq arzulayıram. Çünki həyatda yaşadıqca və yaşlandıqca görürük ki, can sağlığından ötə heç nə yoxdur. Allah şükür, özünüzə uyğun adınız, sanınız, ictimaiyyət içində tanınan birisi, həmişə əxlaqlı, mədəniyyətli, kimsənin bostanına daş atmadan və bütün bu gözəlliklərin mükafatını da Allah sizin evlatlarınızla versin. Və hər zaman cavan baba, onlara cavan dost, evlatlarınıza, həyat yoldaşınıza və biz dostlarınıza sadiq birisi kimi yanımızda olasınız, bar atasınız, bəhrə verəsiniz. Biz də kənardan baxıb fərq edək. Yaşadan dediyiniz o, sonda dediyiniz övlad məsələsi ki, övladımın səsi okyanın o tayından, bu tayından gəlirsə nə xoş mənə. Təki səsi gəlsin və xoş səsi gəlsin. Təşəkkür edirəm. Respublikamızın əməkdar artisti Vahid Əliyev də bizimlə birlikdədir. Vahid müəllim, xoş gördük sizi. Aha, onun işi gücü bugün ancaq Rəhman müəllimləndir. Onunki Rəhman müəllimləndir, mənimki bugün sona qədər Anar müəllimləndir. Tutdum o bir həftədən əl çəkmərəm artıq. Və beləliklə, filoloq üzrə fəlsəfə doktoru, jurnalistimiz, həmkarımız, dostumuz Anar Vəziroğlu da bizimlə birlikdədir. Döşüyün gəlsin. Döşüyün gəlsin. Belə həmişə qarşı tərəfə üz və üz tərif demək mənim çox ağırdır, həddindən çox ağırdır. Doğrudan ağırdır, çünki bugünkü bütün təsir dairəsinin adamları
bir nömrəli insan kimi sizi görürlər və sizi seçirlər. Mən də onun hayındayım. Amma mən bir şey demək istəyirəm. Ümumiyyətlə, bilirsiniz, biz kənarda heç kimik. Adımıza görə, bilirsən, bir pilləkən, iki pilləkən, amma bilirsən ki, ən azı bir beş pilləkən qalxmaq lazımdır. O üç pilləkəni qalxmaq üçün insana həm fiziki cəhətdən, həm mənəvi cəhətdən güc lazımdır. Bilirsən, gücü təbii ki, mən fikirləşirəm ki, mənəvi cəhətdən ailə verir insana. Amma burada, bu studiyadan qırağa çıxan kimi, deyirlər, hə, anar vəzir, düzdür, məni qoca arvada öpür, cavanda yaxın gəlmirlər. Amma qoca arvada şapbaşı öpürlər. Və çox yüksək səviyyədə deyirlər ki, bəli, anam mənim belədir. Mənim udduğum bir sənədir, xanım. Udduğum bir də bir şey var ki, inan ki, haradakı o məsləki görürəm, büppədüz, ona gedirəm. İnan, bütün studiyalardan bəzi adamlar yadıda gəlirdi. Hətta dedim ki, ərdə oturmayan arvadlar kimi filan şey. Mən də bəzən getmişim, amma görürəm ki, bəli, saxtakarlıq yol açır artıq, üstümə gəlirlər, yavaşça çıxıb gedirəm mən. Bugün mən sizin sayənizdə yox, mən hörmətli qardaşım, dostuma da, şirkətin prezidentinə də salamımı yetirirəm ki, sizin kimi insanı bizə rast salıb və biz sizə tuş gəlmişik. Amma mən bir daha sizin, təkcə sizin yox, AHT dairəsinin bütün kollektivini təbrik edirəm. Və inan ki, bugün yoldaşım dedi ki, sən boş getmək heç olmasa bir tort hazırladı. O göndər, belə mi? Sağ olsun, əziz xanım. O uşaqlar mütləq hamısı bir qaşıq da olsa datsınlar. Təşəkkür edirəm. Mən sizi təbrik edirəm. Bizim adımıza... Bütün kollektivi təbrik edirəm. Çox sağ olun. Sizin bacılarınızı, xanımınızı, qızınızı təbrik edirəm mən də. Hayç edin, qoy gətirsinlər. Çox gözəl. Gətirin Anar müəllimin gətdiyi tortu. Bir görüm xanım nə bişirib göndərib mənə. Və Anar müəllim, xayiş edirəm. Orxana elçi getsək nə olar? Bir tortda yenə də sizdən olsun. İndidən dedim, başınız güllər üstə. Və dünən biz, siz indi Xəzər televiziyasından danışdınız. Qısaca bunu keçid etmək istəyirəm ki, dünən Xəzərdə bir günəş doğmuşdu. Və bu günəşin işığı həqiqətən də gözümüzü qamaşdırırdı. Çünki Xəzərin bütün qadınları bir məkana toplanmışdı. Murad Dadaşov mənim rəhbərim və digər tərəfdən dostum, qardaşım hər zaman onsuz da diqqətlidir istənilən insana qarşı. Xüsusən incəsənət adamları, sadə vətəndaşlarımız, öz işçiləri və s. Deməli, bütün xanımları bir yerə toplamışdı və mən orada içimdən gələn bir kəlməni yazdım ki, Xəzərdə işləmək mənim üçün ilin 365 gününü bayram edir. Bu qədər xoş mühit var burada. Mən buna görə təşəkkür edirəm Xəzər rəhbərliyinə. Və bugün bayramı bayrama qatan, bizi gül dəstələrinə boğan növbəti ekspertimizi də məmuniyyətlə təqdim edim. O hər zaman çalışır ki, öz indi bizim qələmimiz olar, rəssamın fırçası olar, onun da bir cərrah qayçısı var. O hər zaman istəyir ki, qadınların gözəlliyinə gözəllik qatsın, onları bütün kompleksdən azad etsin. Bu, Referans Medikal Qrupun Estetik, Plastik və Rekonstruktiv Cərrahiyyə Mərkəzi olan Referans Estetik Mərkəzi Estetik, Plastik və Rekonstruktiv Cərrahı Xəyal Cəfərovdur. Xoş gəldiniz bir daha. Təşəkkür edirəm. Bu da bəhbə təsir dairəsi də yazıb. Əziz xanımlar, 8 mart bayramınız mübarək. Anar Vəziroğlunun xanımının adı nədir xanımımızın? Xanımın adını deməzlər, qızımın adı Nigardır. Nigar, Nigara təşəkkür edim o zaman və yaxud da Nigarın anasına, hər ikisinə. Çox təşəkkür, amma müəllimədir, onu bilirəm. Çünki onun işlədiyi məktəbə getmişdim mən, orada mənə dedilər və təşəkkür edirəm əlinizə, ürəyinizə sağlıq. Hə, dedim ki, bu nə gözəllikdir belə, kimə gəlib, haradan gəlib? Ha, onun bütün hədiyələrində dəsti xətti fərqlənir. Xoş gəldiniz, çox sağ olun, Günel Ümit, çox sağ olun. Həqiqətən də çox gözəl deyilmi, zərif deyilmi, ay Allah, fərqli deyilmi. Öpüm sizi birinci, sonra bir daha. Təşəkkür edirəm. Siz başda olmaqla bütün xanımları təbrik edirəm. Sizin Dənizi necə sevdiyinizi bilirəm. Bəli, Dəniz mənim dostumdur, deyirəm hər zaman. Dərdləşdiyinizi bilirəm. Arzu edirəm ki, sizə dərdsiz dəniz, dalğasız, sakit dəniz arzula edirəm. Və arzu edirəm ki, bu gəminin içi necə çiçəklərlə doludursa, sizin arzularınız, sizin yaxşılıqlarınız dolu gəminiz daim dalğalansın. Heç arzularınız, yaxşılıqlarınız bitməsin. Çox təşəkkür edirəm. Sizi çox sevirəm. Çox təşəkkür edirəm. Sizi təbrik edirəm. Nə yaxşı ki, varmışsınız. Bugün də mənim üçün gələcəyə bir ümid oldunuz. Təşəkkür edirəm bu hədiyənizlə. Təbrik edirəm. Minnətdaram sizə. Çox sağ olun. Nə gözəldir, deyil mi? Arzular da, dilək
Həqiqətən də Narınç xanım demiş, kaşke bitməsəydi, amma məcburuq efrimizə geri dönməyə və efrimizi davam etdirməyə. Günel Ümit, bir daha sonsuz təşəkkür edirəm. Orxan, neçə yaşın var? Gəl başlayaq sənə. 28, Laylə xanım. Nə qədər? 28. 28. Heç ailə qurmamısan mı? Yox. Heç? Heç. Niyə? Qismət olmuyor. Qismət. Bir ana deməyib mi, duraq gedək elçilik? Yox, valideynlərim rəhmətə gedib. İkisi də? Bəli. Ay, Allah rəhmət eləsin. Bir də bir bacım rəhmətə gedib. Bacın da? Anama görə ürəkdə. Anan rəhmətə getdi deyə bacın da ürəyə partı? Bəli. Aaa, bəs qardaş bacın yoxdur mu? Var, qardaşlarım var. Onlar üçü evlidir, ikisi subay. Hmm, qarşılarına, qabaqlarına düşən ana yox, bacı yox, ona görə. Elə mi? Ayten deyir, cibində də anatasının şəklini gəzdirir. Bir baxım ananatana. Onun da ruhu şad olsun. Mən sənə bir bacılıq edim. Allah rəhmət eləsin. Valideynləridir. Dünyasını dəyişənlər Allah rəhmət eləsin. Valideynləridir. Yerdə qalanlara can sağ olun. Sağ olsaydı, bugün yəqin ki, o gülün birini də anası üçün aparacaqdı. Amma həyat və qismət, hər halda sənin xoş günlərində ruhu daha şad olar. Allah hər ikisinə rəhmət etsin. Və onu da qabağınıza düşüb sizə bir qız axtarım, kimisə alım deyən olmayıb. Qohum əqraba necə, genişdir mi yoxsa? Yox, Layla xanım. Oradan da kasıbsan. Heç mi yoxdur? Get-gəriş soyulub Layla xanım. Ana ata yoxdur deyə sizə o qədər. Bəli, bəli. Çox təəssüf. Harada yaşayırsan? Yeni Sıraxan kəndində. Evin varmı? Bəli, bəli. Öz evindir? Bəli. Həyət evidir? Həyət evidir Layla xanım. Həyət evidir. Heç də evlilik, münasibət, nişan, heç də o... Yox, yox, yox. Yəni təmiz xalis subaysan, belə deyib. Və subaya sultanlıq deyirlər. Niyə atmaq istəyirsən bu subaylığın daşını? Subaylığın daşını paltar yumaq bir az çətin məsələdir. Bax, yandırdın. Yandırdın. Paltar yumağa qadın axtarırsa. Gül kimi gəlmişdik səhərdən. Yox, Layla xanım. Yorulmusan. Həm qadın, həm kişi işi görmədə. Amma qadını təkcə iş görmək üçün çağırmış. Yox, yox, estağfurullah. Yox, Layla xanım, yox. Xanım nə desə, deyəcəm gözlərim üstə, baş üstə. Bəli, bəli. Ona da eynisi ilə bayramlarda səmənləri, gülləri, çiçəklər gözün içində baxacaqsan. Bir müraciət elə. Bax, Agil, bu kranı çevir bizə tərəf. Bax, bu kamerada səni indi xanımlar onsuz da evdədilər. İşə gedən xanımlar da evlədilər. Bizim ölkədə qeyri-iş günüdür xanımların bayramına görə. Müraciət elə, deyin, belə bir xanım istəyirəm, yolunuzu gözləyirəm, təsir dairəsinə zəng edin, 05-231-36-66-ya. Mən Orxanla ailə qurmaq istəyərəm deyə bilərsiniz. Orxan müraciət edəcək, bir-iki cümlə hazırla. Yoxsa səhvə yol verərsən, yenə paltar yumaq kimi. Hazırlaş, hazırlaş, mən ona kimi dostlarıma təşəkkür edim. Əziz Quba deyirəm, Qubalı xanımlar deyirəm və onların evlatları, yoldaşları deyirəm. Biz Qubaya gələcəyik həkimlərimizlə birlikdə. Elə onun da gəmisinin səfəri xoş niyyətdir. Deyir ki, bütün uşaqlarımız sağlam olsun. Günel Ümit 11 mart tarixində Qubada Kariya Tibb Mərkəzində olacaq. Digər həmkarları ilə birlikdə bilirsiniz ki, Günel xanım uşaqların nevroloji problemi ilə, buradan bir də deyirəm, Quba, Qusar, Xaçmaz, Siyəzən, Şabran, Xızı olsun, Xudat olsun. Baxın, dostlar, əgər uşaqlarınızda gecə tez-tez yuxudan dururlarsa, ağlayırlarsa, problemləri varsa, nevroloji problemdir, görürsünüz, ayağı əyri atır və yaxud baş ağrıları var, spektr pozuntusu var, autizm və s. kimi, o zaman siz hamınız Günel xanımın yanına körpələrinizi gətirə bilərsiniz. Necə ki, biz burada olan körpələrimizi məhz ona məsləhət bilirik və bir daha demək istəyirəm, xarici təcrübədir, Avropa Uşaq Nevroloqları Asosiasiyasının üzvüdür, Ankarada Tibb Universiteti, Sankt-Peterburqun Beyin İnstitutu, Qazi Universitetlərində təhsil alıb və Azərbaycanımızda da doktor Günel Ümit Uşaq Nevrologiya və Neurometabolizma Mərkəzinin rəhbəridir. Leyla Zülfüqarova da bizim 11 mart tarixində lor cərrahımız olaraq Qubanın Kariya Tibb Mərkəzinə gələcək növbəti həkimidir. Leyla xanım da endoskopik müayinə üçün çox böyük bir aparat gətirəcək. Odur ki, kimin qulağında, boğazında, burnunda, nəfəs yollarında problemi varsa, yaxınlaşsın Leyla Zülfüqarova ona yardım göstərəcək. Sənan Xan Kişiyev də 11 mart tarixində Kariya Tibb Mərkəzində bizimlə birlikdə olacaq və Sənan Xan Kişiyevin, bilirsiniz ki, diş implantasiya mərkəzi var, o da müəyyən avadanlıqlarla sizə xidmət edəcək. Kim ki, implant əkdirmək istəyir, dişində problemləri var, protezdir və s. ilaxır, çənəsində problemi var, çözmək istəyir, gəlsin Sənan doktor ona yardımcı olacaq. Və
yenə xanımlar, bugün xanımların günüdür. Yeni gəlmişkən ekran önündən Yeganə xanımı da təbrik edirəm. Doktor Yeganə Əliyeva da cərrah mama ginekoloqumuz Quba rayonu kariyer tibb mərkəzinə gələcək və pasientləri qəbul edəcək. Ana olmaq istəyən hamiləli və yaxud riskli hamiləliyi daşıyanlar və yaxud sonsuzluq problemi olanlar hər biriniz dəvətlisiniz. Bəruz Ağayevə təşəkkür edirik. Böyrək daşlarından digər uroloji problemlərdən əziyyət çəkənlərə deyirik ki, Leyla Medical Center-ın urologiya şöbəsinin rəhbəri cərrah uroloq androloq Bəhruz Ağayevə müraciət edə bilərsiniz. Tamamilə ağrısız və kəsiksiz əməliyyat ilə istənilən böyrək daşlarının əridilməsi və digər uroloji əməliyyatların aparılmasını icra edir. Və onu da təbrik edirəm ekran önündən Nazlı Qasımova 16 mart tarixində Lənkəranda pasientləri qəbul edəcək və mən buradan bütün Lənkəranlılara müraciət edib demək istəyirəm ki, mədə varsa qaraciyər, öt kisəsi, mədaltı vəzin bütün növ xəstəliklərindən, o cümlədən hepatit viruslarından əziyyət çəkirsinizsə, bu görüşü əldən verməyin. 16 mart tarixində olun Lənkəranda və Nazlı xanım sizə bütün problemləri aşmaqda yardımcı olacaq. Hazırlaşdın mı? Orxan, bax bu həyat memat məsələsidir. Çox diqqətlə, xanımlar səni izləyir. Bu haqqında bir informasiya versin, görüm harada işləyir, işləmir. Verəcək indi. Bir müraciət etsin, necə qız istəyir, necə bir xanımla. Qoçaq xanım istəyirəm, Lailə xanım. Nə istəyirsən? Qoçaq xanım. Bax, yenə gətirirsən paltar yumağa. Qoçaq xanımdan, Lailə xanım. İndi qoçaq olar, hərdən sən də kömək eləyərsən. Baş üstə, Lailə xanım. Başın baş başın güllər üstə. Yaxşı əl qabiliyyəti olsun. Məsələn, universitet oxuyub oxumamağı önəmlidir sənə. Bəli, bəli. Oxumuş olmalıdır. Fərqi yoxdur. Fərqi yoxdur. Bəli. Yəni, evdar xanım heç oxumamış, təhsilsiz xanım da olar. Bilər. Düz deyir ki, qoçaq olsun. Çünki niyə görə? Belə deyək də, Allah qəni-qəni rəhmət eləsin valideynlərinə. Doyunca bir ana yeməyi yeməyib, belə deyək ki. Bəlkə bir həyat, elə bir həyat yoldaşı gələr ki, ananın əllərinin dadını xatırlayar. Bəli, bəli. Düzdürmürəm, onu demək istəyirdi məncə, daha doğrusu. Yaxşı, sonra, bax, görünüşü necə olsun, qaraşın, sarışın. Mənim sözlərimə müdaxil etməyin. Özünüz öz fikrinizi ayrı-ayrılıqda bildirə bilərsiniz. Bu bayram günündə xahiş eləm. Qarasaç olsa laf əlidir. Mütləq da vaxtdır. Çünki qardaşımdan qutarıb. Bu gün bayram 3 martdır. O gün sizə aid gün olan deyil. Sakit adam olsun, qoçaq olsun, Lailə xanım. Bəli. Sakit adam olsun, qoçaq olsun. Hə, dilli qadın istəmirsən. Yox, Lailə xanım. Hə, bircə dilli olmasın. Sonra dilli qadın heç kim istəmir. Amma dilli dilavər də pis deyil də. Yaxşı. Necə istəyirsən? Bax, qaraşın. Dedi qaraşın istəyir. Bu bir az da sakit adamdır. Doğrudan. Neçə vaxtı buradadır görürük də. Yəni, başını aşağı salıb gedir, sakitcə gəlir. Qaraşın dedin, qara yanız olsun. Qara bəniz, bəstəboy, özünə uyğun. Bir dur səni qızlarımız görsün. Bəy kostyumunu da geyinib gəlib, tam hazırdır. Qalır bircə yanında gözlər. Amma 28 yaş vermək olmaz. 28 yaş vermək olmaz. 94 təvəllüd. Uşaq görünür. 94 təvəllüd. Olsun, Orxan, əyləş, iş güc məsələsi. Anar müəllim indi real danışır da, bilir ki, qızlar birinci o sualı verəcək. Qabaq nəqliyyatda işləmişəm. Nəqliyyatda, aha, bəs indi... Belə iş olanda gedib fəhlə işləyirəm. Stroikada, zatda, belə iş. İndi nə işləyirsən? İndi hal-hazırda işləm. Bənə ilə dolanırsan? Qardaşlarımla. Qardaşların sənə kömək eləyir. Bəli, kömək eləyir. Kömək eləyirlər. Bəs indi qız gələndə kim baxacaq ona? Özüm. Necə baxacaqsın işləmiş? İşləyib baxacam. Evlənən kimi işə gedəcəksən təzdənlər? Biraz həyatdan incəsən. Axı, elə bil, evlənməmişdən qabaq işə girmək lazımdır. Hə, məncə girəsən işə, bəlkə sonra evlənər. Necə məsləhət? O da necə məsləhət? Nə yaxşı həyat yoldaşıdır bu? Qadın nə deyəcək, deyəcək necə məsləhətdir? Sənin toyunu özüm eləyəcəm. İnşallah, Allah qoysan. Ondan sənə deyirəm, Xəzər olaraq. Müraciət elə xanımlara, deyilə, bax, bu cür xanımlardan ailə qurmaq istəyirəm. Qoy hansı, dostlar, bizim əlaqə nömrəsini verin canı. Bəlkə kimsə indi baxır, deyir ki, mən istəyirəm ona ailə qurmaq. Məni görmürsünüz, elə cənnət baxçasındayım. 26 yaşdan olsun. Görə bilmirəm, buyur Zəli. 26 yaşdan 30 yaşa qədər. 26-dan 30? Bəli, Lailə xan. Özün nə 2 yaş fərq? Niyə 24-də, 25-də ola bilər? Bəli, Lailə. Düz eləyir amma. Düz eləyir. 24 yaş uşaqdır, bəli, düz eləyir. Sonra? Sənə can sağlam.
Mənə can sağlığı, sənə də gözəl bir xanım. Sağ ol. Bəlkə də verilişin sonuna kimi kimsə gəngilir. Deyirəm ki, görəsən, nə idi qardaş adın? Orxan. Orxan burada o yaş fərqini dediyi vaxtda Nadir kimlər utandı mı? Bilmirəm. Çətin. Nadir indi çox güman ki, yenə oturub, bax, bacı, sağa baxıram, sağa baxıram deyə-deyə baxır, sizə də bir cavab verir. Nadir yox, eşirək. Tamam, biz reklam fasiləsinə ayrılırıq. Xanımlara da bir daha deyirəm ki, 050-261-36-66-ya Orxanla kimsə ailə qurmaq istəsə, biz də bir savab iş görmüş olarıq. Anasız, atasız, bir baldızsız bir adamdır. Çox adam onlardan qorxur, o da onlar yoxdur. Kim istəyir ailə qurmaq gəlsin, Ayşən zəng edəcək reklam fasiləsindən sonra Niyamədin həyat yoldaşı. Onun uşaqları təhlükədədir, biri də satılıbdır. Canlı efirə gələn xəbər hər kəsi şoka saldı. Niyamətin gözyaşlarını saxlaya bilmədi. Ana, doğrudanmı 12 yaşlı qızını satıb? Bunu edən cəzasını almalıdır. Birazdan. Mən onu maşınla qaçdıq yerdə də tutmuşam. Həyat yoldaşın kimləsə qaçıb. Bəli, həmən nömrələr buradadır, çıxardan. Təsir dairəsi Ayşənin izinə düşdü. O yaxşı ana deyil. Qızını satmaqda ittiham olunan ana sükutu pozacaq. O, Niyamətdinin ittihamlarına nə cavab verəcək? Birazdan. Davam edir və biz demək olar ki, ilk saat sadəcə bayram əhval ruhiyyəsində olsaq da indi yenə deyirəm, acı reallığa keçirik və dünən biz Ayşənlə əlaqə saxladıq. Bilirsiniz ki, böyük qızı satıblar deyə bir də telefon zəngi daxil olmuşdu. Bundan sonra bizim narahatlığımız daha çox artmışdı. Ananın psixoloji durumu ilə bağlı hər halda Narınç xanım da ətraflı danışacaq, amma bizim əlimizdə olan görüntü budur. Dünən də baxın, özünü tez-tez əlini kəsməsi məsələsi və dünən də anası zəng etdi, inkar etmədi, dedi ki, bu olub filan-filan hadisəyə görə. Bax, bu həmən Ayşənin qolunun görüntüləridir. Niyamədinin dediyinə görə və tez-tez edir və bunu edən adamın yanında 3 uşaq var. Nə dərəcədə doğrudur, nə dərəcədə yanlışdır? Təbii ki, bunu Ayşən özü zəng edəndən sonra biləcək. Hətta kənd sakinləri də, bəli, bizə fasiləsiz olaraq zəng edirlər. Bu dəqiqə bütün Gəncə yığır, Samux yığır və uşaqlar iş orasındadır ki, uşaqlar təhlükədədir deyirlər. Mən ilk dəfədir bu qədər zəng görürəm ki, yıxsın və kömək eləyin, uşaqlar təhlükədədir, xəbəriniz olsun, bilin, bax, biz sizə deyirik, amma bu cür zənglər gəlir bizə. Hətta biri yığdı, dedi ki, mən əminəm ki, uşaq satılıb. Desəniz ki, Niyamədin hardan bilir uşağın satıldığını, Niyamədinə də qızın öz rəfiqəsi deyib, Ayşənin öz rəfiqəsi deyib ki, sənin arvadın satılıb, deyil, sənin uşağın satılıb. Öz yaxınıdır. Bəli. Öz yaxın rəfiqəsi deyibdir. Digər tərəfdən burada katib dayını görürsünüz və bir anamız var. Bir qədər sonra ana müraciət edəcək. Çox xahiş edirəm bütün izləyicilərdən anaya diqqətlə qulaq assınlar. Çox diqqətlə. Çünki onun dərdi böyük dərddir və mən çox istəyirəm ki, bu bayram günündə nisbətən onun üzü gülsün. Çünki onun balasından xəbəri yoxdur. Psixoloji problemi olan uşaq evdən çıxıb və geri qayıtmayıb. Öz onu bizə təfərrüatlı danışacaq. Bəlkə də kimsə onu görüb, bəlkə də kimsə onu bilir, bəlkə də kimsə onunla elə bir yerdə yaşayır və yaxud da bilmirəm, gerisini demək istəmirəm. Ona görə ananı diqqətlə qulaqsaq ki, ona yardımımız toxuna bilər belə bir gündə. Və katib dayı bir gün yaxınlaşdı. Qızlar deyirik, evlat deyirik, amma yaxşı evlat da var, pis evlat da var. Allah adamı pis evlatla sınamasın.
Qalan hər şey bu həyatda dözülən və səbr ediləndir. Günlərin bir günü katib dayını biz verdik qocalar evinə. Şükür Allah deyir ki, orada hər şey yaxşıdır. Mən orada olan o ahıl analarımızı da təbrik edirəm buradan. Bayramların mübarək olsun. Və dedi ki, problemlərim var. Mən təbii ki, dərhal Günel xanımla Nazlı xanım buradaydı. Hər ikisindən xahiş etdim. Allah köməklər olsun. Hər ikisi razı oldu. Və Günel xanımın yanına katib dayıla bir balamızı göndərdik. Birinci video çarxımızı izləyək. Sonra Günel xanım nə kimi problemlər var desin bilək. Yeri gəlmişkən Əziz, Quba və Şimal bütün bölgələr 11 mart tarixində Günel Ümid Qubada olacaq. Kariya Tibb Mərkəzində əlaqə nömrələrini də bilirsiniz. Bir qədər sonra ekranlarda da görəcəksiniz. 050-319-5162 zəng edə yazıla bilərsən. Əslində, mən bildiyim qədər bizim yerlərimiz artıq məhduddur. Amma biz canlı növbə də demişik, gözləyəcəyik də son yerləri də sizə verməyə hazırıq. Bəli, buyurun, video çarxımızı izləyək. Xanım bizim əzimkar xanımlardandır. İki nəfəri eyni anda göndərdik. Baxmayaraq ki, xəstələri çox, qapısı ağzında uzun bir növbə. Amma yenə sağ olsun ki, bizi qırmadı. Növbə idi. Sizə növbəsizdir, Katib dayı. İstəyirəm elə birinci də bir axsaqqalımız sizsiniz, sizinlə bağlı. Günel xanım, nə müayinə etdiniz, nə idi? Nə şikayətin var idi, deyə bir Katib dayı. Gözünüz qarışıb. Bir mən tutum mikrofonu. Ayaq üstündə dura bilmirəm. Ona görə bir başımdır. İndi də həmin sizə demişdim, ürəyimdir. Bir də dərədir. Günel xanım, baxdıqmı? Nə idi? Günel xanım yoxlayıb indi görək. Nəsələ, indi bir şey edəcəklər. Günel xanım əli dolu gəlib, eləməzmi? Dərmanlı, iynəli hamısını verəcək. Katib dayı, gedəcəksən, tam sağlığına da qovuşacaqsın. Günel xanım, nə nəticəyə gəldiniz müayinədən sonra? Lalə xanım, müayinə etdim. Mən həmişə deyirəm, mən uşaq nevroloquyam. Amma Katib dayıya təbii ki, yox deyə bilmədik, sizə yox deyə bilmədik. Və Katib dayını müayinə etdik. Müayinə nəticəsində aşkarlandı ki, Katib dayıda xroniki beyin qan dövranı pozğunluğu var və uzun müddətdir bu davam edir. Damarlarında çox güclü spazm var, qan dövranı zəifdir, qanı hemoqlobini çox aşağıdır və laxtalanması yüksəkdir. Bunun üçün dərmanlar yazmışıq, təyinat vermişik, Katib dayı bunları edəcək. Çox yaxşı olardı ki, Katib dayı bizə bir neçə gün gəlsəydi, biz ona vena daxili infuziyada edərdik. Çünki biz onu evə verməyə biraz qorxuruq, təhlükəlidir damarlarla bağlı. Gəlsəydi, 2-3 günə, yəni bu əlamətləri tez götürə bilərik. Oraya gələrdim. Oraya gələrdim. Oraya gələ bilsəz, əgər Katib dayı. Oraya gələ bilməm. Mən sən göndərərəm, maşın verərəm. Əgər gələ bilsə, çox gözəl olar. Yəni, amma tablet şəklində dərmanları qəbul etdikdə biraz uzanmış olur nəticə, amma 1-2 həftə zatən nəticə olacaq. Dərmanlarınızı götürün, Günel Ümid fasilədə yenə sizə ətraflı izah edəcəm. Yaxşı mı? Nəyi necə içməli? Bir də belə gözəl göz balamız, Ala Göz, Hacıyev Hüseyin. Ay maşallah, ay maşallah. Astas da olsa da Hüseyin gəlzi, hər vaxtınız xeyirli olsun. Bir tərəflidir. Sağ olun, sizlə bahəm. Bəs balamızla bağlı nə oldu nəticə, Günel xanım? İndi deyəcəm. Aha. Hala gedirsən. Hüseyində Lalə xanım, yəni
baş beyin MRT-sini etdik. Baş beyin MRT-sində zədələnmiş zonalar gördük. Amma çox gözəl, çox yaxşı ki, baş beyin MRT-sində zədələnmiş zonalar gözlədiyimizdən daha kiçikdir. Aha, bu və bundan başqa elektroensefalografiya etdik. Xanım dedi ki, biz dərman içməyimizə baxmayaraq bir gündə 4-5 dəfə epileptik tutma olurdu. Hı-hı. Amma elektroensefalografiya etdik və gördük ki, cəmi bir ocağı var. Və bir ocağı olarsa, demək dərman təyinatı düzgün olmayıb və biz dərman təyinatını dəyişəriksə, bu qıc olmanı saxlaya bilərik və dərman epileptik tutmanı saxlaya bildikdən sonra artıq uşağın danışığına heç danışmırsın və yerişi də gördüyünüz kimi ancaq köməklədir. Yəni, oturmağı belə çətinliklədir. Qıc olmaların dayanmağına çox böyük ümidimiz var və İnşallah. Qıc olmalar dayanandan sonra artıq yerişini, danışığını bərpa edilmək çalışacaq. Etap-etap edəcəyik. İlk görəndə zərrə, demişdim ki, ümidimiz çox azdır, amma müayinələrdən sonra bu ümidimiz daha artdı. Da böyüdü, artdı. Bəli, inşallah ki, Hüseynimizi özü yeriyən və özü danışan düzdür. Biraz müddət lazım olacaq, amma bu vəziyyətə çatdıra biləcək inşallah. Sizi həmişə ümid işığı olasınız, insanlar ətrafınıza toplaşsın. Yeri gəlmişkən biz şimala da müraciət edək. Bütün Quba, Qusar, Xaçmaz, yenə deyirəm, yadımdan çıxmasın, Siyazəndi, Şabranı, Xudatı. Hər birinizi, uşaqlarda belə problemlər varsa nə edək, əldə qalıb bilmirik, hara aparaq. Bakıya gəlib getmək 200 manatdır, heç cür edə bilmirik. Biz özümüz gəlirik. Mən inşallah 11-i Güney xanımla bir yerdə sizin yolunuzu gözləyəcəm. Quba Kariyyəti Mərkəzində. Gəlin, birlikdə şəfa tapacağıq Allahın izni ilə. Lalə xanım, bəli. İcazənizlə bir şey deyim. Hər dəfə deyirəm ki, uşaq nevroloqu altını çizərək deyil. Yenə eyni səhvə yol verilib. Hı-hı. Yəni, uşaq nevroloqu baxsaydı, burada təyinat bu fərqli olmazdı. Olardı. Bəli. Bəli. Burada Niyə mədin, biraz gəl. Təyinat fərqli olub. Məsələn, biz uşaqlara bu dərmanı təyin etmirik. Hı-hı. Uşaqlar böyüklərin kiçildilmiş modeli deyil. Hı-hı. Uşaq nevroloqu, yəni uşaq nevroloqu nə edir? Biz böyükləri öyrənirik. Sonra pediatriya öyrənirik, sonra nevrologiyanı. Böyüklərə baxan nevroloq nə idi? Böyükləri öyrənir və direkt nevroloq öyrənir. Hı-hı, uşaqları hı-hı. bilmədiyi üçün təyinat düzgün olmayıb və ona görə də qıc olmalar dayanmır. Aydındır, Dünya xanım. Həmişə deyirəm ki, uşaqlarınızda problem olarsa, mütləq altını çizərək deyim, uşaq nevroloquna müraciət edin. Ona görə də əziz şimal sakinləri, biz uşaq nevroloqu ilə birlikdə gəlirik və bütün uşaqlarımızı bura dəvət edirik. Təşəkkür edirəm, çox sağ olun, Dünya xanım. Sağ olun, Şakir xanım. Deyərsiniz, Aynur xanıma, biz sizə başını təşəkkür edirik. Gəlgin nöqtəsinə. Mən bilirdim ki, Ayşən nə vaxt yıxsa, daş yerindən oynayacaq. Gəldik, çıxdıq həmən ana. Ayşən zəng edib telefon xəttindədir. Niyə məddin? Axtardığın yoldaşın Yox, ona axtardım. Bir addım yaxınlığındadır. Birazdan alo deyəcəyik ona. Onu axtardım. Necə? Mən onu axtarmıram, heç bir Onu axtarmırsan? Yox. Bəs demədin, xəbərim yoxdur ondan. Mən onu axtarmıram, yenə deyirəm. Mən uşağımdan maraqlanıram. Uşaqlar sağlam həyat yaşamaq üçün, oxuyub savadlı olmaq üçün. Onun anda qalsa məhv olacaqlar. Niyə mədin? O da deyir ki, dünən, Aha. indi özü deyəcək, amma mən deyim, hər iki tərəfi dinləməliyik. O da deyir ki, o bir dəlidir. Baca olsun, yoxlayaq görək, mənə sorsun, maraqlanın, mənə tanıyanlar var. Uşaqları ona versəz, vurub öldürəcək. Dəli deyiləm ki, gəl, uşağım, özüm Amma uşağım. Amma o deyir dəlidir, özüm. İndi mən bilmirəm, özü deyər. Baca olsun, mən də razıyam, yoxlayaq görək, onu da yoxlasınlar mənə də. Və deyir ki, keçəcək, əlbəttə. Və deyir ki, dəfələrlə döymüsən, beldə şüşə qırmısan, nə bilim nə? Sən. Kimi? Sən onu. Yolda bıçaq, nə bilim, balta, nə bilim, nə? Sual vermisiniz ki, o adama durduğu yerdə insan. Yaxşı, durmadığı yerdə. Mən onu bıçaq olmaz. Bizə də zəhmət olmasa da. Kimi uyar verir ki, durmadığı yerdə laf belə. Nədənsə istifadə edib vursun, dövsün, yutsun. Əlimdə birinci şişə olmayıb, əlimdə bıçaq olmayıb. Onu deməklə döyür, məni şantaj eləyə də bilər. Mən uşaq deyiləm, mənim 5 yaşım yoxdur. Siz elə-belə özünə razı-razı danışırsınız. Belə pis çıxmasın, Lalə xanım. Durduğu yerdə insan döyülmür, birinci dərəcədə. Qadın oldu, kişi oldu. Niyamətdin isin adınız. Mən belə baxıram, yox, mən müəllim deyəm, müəllim sözü çox dərin bir mənalı sözdür. Niyamətdin, siz belə özünüzdən belə razı, təkəbbürlü xanımla belə danışırsınız, ekspert xanımla, yəni onu qoyduq.
Hansı gününüzə belə pis çıxmasın? Nətə hansı gününüzə? Yəni sizin 3 övladınızın taliyində sizin heç günahınız yoxdur? Mənim günahım yoxdur. Sizin günahınız yoxdur. Mənim günahım yoxdur. Günah görmürsüz özünüz. Bir dəqiqə üzr istəyirəm. Mənim günahım olsa, üzr istəyirəm. Özünüzə günah görmürsüz. Sən güzgüyə baxarsan, bir dəqiqə. Güzgüyə baxarkən oturuşunuza fikir verin. O siz studiyadasınız. Milyonlar duruşumu da bilirəm, duruşumu da, tərbiyəmi də bilirəm. Normal əyləşməz. Burada bu qədər qadın xeylava və milyonlar izləyir. Mən deyirəm ki, deyirəm ki, İnsan güzgüyə baxarkən kimi görür? Qəhrəmanlığınızı bu studiyada göstərməyin, övladlarınızı taliyyə günahkar deyilsin. Deyirəm ki, güzgüyə baxarkən kimi görür insan? Necə? İnsan güzgünün qarşısında durarkən kimi görür? O baxın, insanın əqidəsi nədən ibarətdir? Mən əgər özümü görürəmsə, öz təsirimi bilirəmsə, öz günahımı bilirəmsə, özgədə günah axtarmıyım. Sizin günahınız nədir? Əgər mənim günahım yoxdursa, mən özgəsində kimisə günahı varsa, onun təsiri bilirəmsə təsiri. Sizin bu xanımınız var, deyirsiniz qollarını kəsirdi, bu olur, da olur. Nə qədər müddət idi ki, evliliyinizin hansı müddətinə sizə məlum oldu ki, o qolunu kəsirdi? Mən bir il burada olmamışam, 3 aydan bir gəlib getmişəm. Bəs bu 3 dənə övlad necə dünyaya gəlir? Müharibədən, nə tə? Bəs bu 3 övlad necə? Yanımda olub da deyirəm, hamısını demişəm. Siz övladı nə zaman müəyyən elədiniz ki, o həyat yoldaşınızın belə xüsusiyyətlər var, xoşa gəlməz? Qolunu kəsir, sizin təbirinizlə desə, ya, üzünü cırır, bilmirəm nələr edir. Nəhərdən bildiniz, nədən müəyyən etdiniz bunu? Evimdə gəlim, çörpə uşağın yanında nə eləyir, uşaq deyirdi. Necə? Amma qadının üzü göstərmək, nə bilir ki, o qadın oldu. Deyirəm, evimə gəlir, əgər sütü yoxdursa, gəlsin çıxsın ortaya, analiz verilsin, görək kim nədir, nəçidir. Nəyin analizini verməlidir ki o? Nəyin analizini verməlidir? Qanından. Yaxşı qadın deyirdi, 3 dənə övlad niyə dünyaya gətirirdiniz ki, belə pis çıxmasın? Mən 9-da... O övladların taliyini kim, şeydir, müqəssirdir belə pis? Yaxşılıq, mən o 3 dənə uşağa görə kirlidir. Bir deyənə 5 cavab verirsiniz. Mən 3 dənə uşağa görə cavab verir. 3 dənə uşağı biləndə ki, birini satıblar, sizin təbirinizlə deyirəm. Onda sizin reaksiyanız nədən ibarət olub? Nətə reaksiyanız? Yəni, bir yüklazı orqana şikayət edirəm. Deyirəm, 3 ildir mən görmürəm. Dünən sual verəndə dedim ki, mən 3 ildir uşağımı görmürəm. Nə vaxtsa məlum olub ki, uşağınızı satıb, xanım? 2022-ci ilin yay ayında. Yay ayında, yay ayından bugünə qədər bu studiyada nəyə təbirlidir? Harada müraciət bu uşağı tapmışlar. Ola bilməz ki, siz müraciət eləsiniz, o uşaqların satma faktına bağlı bir araşdırma geçirsiniz. Sizin ərzələrin kağızını çıxardım, hamısı buradadır. Nə cavab verib? Hüquq mühafizə orqanı nə cavab verib? Nə cavab verib sizə hüquq? Gətirərsən o kağızların hamısını. Heç bir cavab gəlmir. Yəni, mən cəmiyyətinizə inanmıram. İnanmırsınız, inanmayın. Mən sizi məcbur eləmirəm ki, mənə inanasınız. Məni Allah görür, sizin kimi bəndələr lazımdır. Bəndə səbəbkar ola bilər. Haqqın tərəfində olan əgər bəndə, Allahı yadına salsın. Bir dənə qulaq az. Bəndə, əgər bəndə Allahın sevirsə, yadına salsın ki, belə ötkən gecə evdə arvadının atəsinə gələ bilmirlər. Təsəbbüdür. Bax, Orxan oturuyor, Orxan. Bax, indi mənə məlumat daxil olur ki, Orxanı yoxlamaq lazımdır. 3 dənə gəlini var, dedi. Sabahların bizim ki, el qınağı olmasın. 3 dənə gəlini var, qardaşının arvadları var. Sabah el qınağına getməyək, yoxlayaq. Yəni, bir evdə mi 3 nəfər var? Bir evdə 3 gəlin var, bəli. 4-cü. Sabah da bu altı olacaq 4-cü. Yoxlayaq, abını başlayır. Sonra... Yoxlayaq, gedə evlərinə görə o biri gəlindən belə yaşındır. Ama bilək ki, bəli, nə var, nə yox. Dediniz, bu yaxşı. Qarğışa ehtiyac yoxdur. Qarğışa gəlsə, onda mən də yaşadıqlarımı siz yaşayın. Əgər mən sizin təsiri bilirəmsə, lazımdırsa, qarğışa mən də sizi... Mən onu araşdırmadan, kimisə təsiri artırırsa... Əgər kimisə məni araşdırmadan... Qadın kimi nə qarğış dökürsünüz? Qulaq az, məni kimisə araşdırmadan, yalandan mənim təsiri bilirsə, özü çəkdim, mən çəkdim. Amma siz də düzgün fikirdə deyirsiniz. Nə ixtiyarla deyirsiniz ki, xanım yaxşı xanım olaydı, özünə nə bilim, o nə deməkdi, o nə fikirdir, o nə düşüncədir? Siz xanımların müdafiə çaxırıq. Çox səhvsiz, nə siz xanımlar? Yox, nə siz xanımlar deyib oturmuşsunuz? Bərabərlik var, haqlını müdafiə edir, xanımları deyil. Haqlını müdafiə edir. Zaman olub ki, birdə hamı kişinin üzərinə düşürətə, qadın üzərinə düşürətə, kişinin buradan qələbə çıxar. Hər kəs sənə, bana ekspertlərdən, hər kəs sənə üst tutanda birinci sənin özündən razılığından danışırlar. Məni günahsız yerə mənim günahkar çıxartmaq var. Hə, biraz özümü mən də görürəm. Özgüvən başqa bir adamdır. Onu mən də hiss edirəm ki, üç övladın taliyyində günahkar olan adam mənə razılıqla belə bir reaksiya verə bilməz. Mən əgər bilirəmsə, özüm özümü görürəmsə, nə görürsünüz özünüzdə? Əgər mənim günahım olsa, mən gəlib müraciət eləmərəm. Sizin Lalə xanım sizə sual verdi ki, bıçaq çıxartmısınız?
Xanıma, öz xanımınıza şiddet, siz nə sürdürsünüz? Siz cavaba, siz suala necə cavab verirsiniz? Dedin ki, baltanı götürüb getmişsin. Eynən. Mən o uşaqları sənə verməkdə də tərəddüd edərəm. Mənim uşağım yanımda ondan sonra mən niyə görə gedib kimisi öldürməliyəm? Mən bir dənə sualıma cavab. Başa düşürsüz, psixoloji sağlam. Sən buna cəhd etmisənsə, mən artıq səndən ehtiyat etməyə başlayaram. Fər baxın, zəhmət olmasa Layla xanım, elə deyil. Əgər mənim yerimdə belə götürək də bir başqa kişi olsaydı, aynı momentdə nə iş görərdi? Bağışlayardı yoxsa nə eləyərdi? Yəni biz sənə şəxsiyyətini alçaldırsa, biz sənə bağışla demirik ki, özünü tanımayan bir adam. Sən bağışlamırsan, gedirsən, boşanırsan. Yoxsa alimentə görə boşanmıram. Mən elə şey bağışlamıram, nə də ki, boşanmağa əlaqəli qərar vermirəm. Belə bir hadisə baş verir. Bax, indi mən sizə bir söz deyim. Niyə verdin? Bax, istəyirdim ki, təklənməyəsən biraz sənə burada tərəf çıxam. Amma bu nə deməkdir, niyə məddin? Sən qadını tutmuşsan. Aha. Deyirsən ki, balta götürdüm, getdim. Kim mənim yerim olsa neyniyər? Mən də deyirəm ki, sənin yerinə ağılladım, gedib boşanmalı. Deyirsən, boşanmıram. Kimdən boşuşma, necə boşanmıram? Mən, əgər yaxşı adam boşa getsinlər, istəyirlər, yaşasınlar bir yerdə. Əgər siz tərəfdə boşanmaq yoxsa, qadın xəyanət eləmişdi, abırba qısılardı və bu qadını qəbul eləyərdi, heç kəsir işlə deməzdi. Mənim zəmnimcə, mən elə düşünürəm, kim istəyir məni indən belə qınasın. Belə də ki, yaxşı kişinin qadını evdə oturar, qaxılıb oturar. Doğrudur mu? Xanımlar razı oldu. Dərhal əl çalıb sona xanıma dəstək verməyə çalışdılar ki, yaxşı kişinin qadını yanında olar. Hə, mənim də sona xanımın həmişə. Bəli. Mən də bircə şey deyirəm. Allah bizi zatı qırıqdan qorusun. Bu da var. Amma bunun bu tərəfində görürük. Amma o da var. Bax, yaxşı kişi. Vahid müəllim, bir nümunə. Yaxşı kişisən. Allah sənin canına deyməsin. Qorusun bizlər üçün. Ailən həmişə mehriban olasınız. Həmişə can deyib can eşidəsiniz. Sona xanım, hirslənmə. Bəli. İndi bugün... Ailəsi qartal kimidir ailəsinin üstündə. Mən gedib gəlmişəm o ailəyə. Bugün... Mən gözəl tanıyam. Xanımlar, xanımlar... Heç əsəbləşməsinlər. Mənim xüsusən atam deyir ki, yaxşı ki, Sona xanım oradadır, sən çəkidə kimsə var. Heç hirslənmə, bir yerdə iki çəkidə durmuşuq gül kimi. Heç də arıqlama xahiş edirəm. Və demək istəyirəm ki, bütün ekspert xanımlarımıza bu nə gözəllikdir. Bu nə gözəllikdir. Mən bu dəsti xətti tanıyıram və çox təşəkkür edirəm. Allah razı olsun. Minnətdaram, çox gözəldir, həqiqətən də. Alqısa var idi. Bəli. Mən ekspertlərə... O qədər adət etmişik ki, mən bugün studiyaya gələndən o dəsti xətti axtarırdım. Gözləyirəm ki, bugün çiçək hardadır. Təşəkkür edirəm, Allah razı olsun, çox gözəldirlər. Ya bir düşün ortasında gələcək, ya da axıra yaxın. Sarı lalələrim də buradadır. Minnətdaram, Allah razı olsun, ürəyinizə və könlünüzə görə versin. Və sizə doğma olan bütün xanımları da, xanımınızı, qızlarınızı, ətrafınızda olan bütün evlatlarınızı da təbrik edirəm. Çox sağ olun, minnətdaram. Həqiqətən də zərif və gözəldirlər. Təşəkkür edirəm. Həh, nə deyirsiniz? Bağlayaq mı? Gərginlik, gərginlik, gərginlik indi başlayacaq. Ayşən, salam. Ayşən, salam. Salam, xanım. Bayramınız mübarək. Sizlə həm oradakı xanımları, ekspert xanımlarının hamısını 8 martını təbrik edirəm. Şəhid alimlərimizin əlindən öpərək qarşılarına baş çəkirəm. Təşəkkür edirəm. Ayşən, çox sağ olun. Dünən bizim əməkdaşımızla danışırdın. Valla, eşitməsəydim, təəccüblənərdim. Daha doğrusu təəccüblənməzdim, amma indi təəccüblənirəm. Dünən çox odlaluvluydunuz, bugün çox sakitsiniz. Mənim də od püskürür sözümə eşitdim ki, əks reaksiya vermişsiniz. Qızlar hardadır? Gəlin bu məsələlərə sonra gələrik. Qızlar, xüsusən də böyük qız ki, yoldaşınız deyir ki, satılıb. Hardadır o qız? Hal-hazırda yanımdadır, xanım. İstəyirsiniz görüntülü də, zəng gedin evlatlarımı da görürsünüz. Aytan, görüntülü yığın. Görüntülü yığmaq lazımdır, gətsini yoxlar. Görüntülü yığın, mən uşağı görməliyəm, niyə mədən? Sən dediyinlə oturdun mu? İstəyər, gətirərik. Yığın görüntülü, yığın. Mən uşaqları görmək istəyirəm. Görüntülü yığın, siz məni yığın, siz mən sizi yığım, xanım. Biz sizi yığırıq, aytan, görüntülü yığın.
dərhal yığın, dərhal. Mən ona qədər dostlara təşəkkür edim ki, 2-3 dəqiqəyə də biz görüntülü bağlantını davam etdirək. Görək orada vəziyyət necədir. Narınç Rüstəmovaya təşəkkür edirəm. O hər zaman çalışır ki, anaların üzü gülsün və evlatlarına yardım etsin. Evlatlar xoşbəxtdirsə, biz də xoşbəxtlik deyir. 055-253-2700 nömrəsinə zəng edərək, yalnız Narınç Psixologiya Mərkəzində olan autizm şiddətinin ölçülməsi testindən evlatlarınızı keçirə bilər. Autizm spektr pozuntusu olub olmadığını müəyyən edə bilərsiniz. Əgər varsa, o zaman proqram və aparatlarla qısa müddət ərzində aradan qaldıracaqlar və nə zaman təşvişə düşüb zəng edib getmək lazımdır. Əgər uşaqlarınızın nitqi gecikirsə, barmaq ucunda yeriyirsə, təkrarlanan qeyri-adi səslər və hərəkətləri varsa, yeni məkanlarda dayanmadan ağlayırsa, hər şeyi ağzına alıb yeməyə çalışırsa, fırlanan dönən əşyalara uzun müddət baxmağa meyillidirsə, göz kontaktı zəifdirsə, ünsiyyətdən qaçır, tək oynamağa meyillidirsə, adını çağırdıqda reaksiya vermirsə və səbəbsiz yerə ağlayır və ya gülürsə. Bunu elə sadalaya-sadalaya bir neçə uşaq gözümün qabağından keçdi. Bilirəm ki, əksər analar mənimki də belədir deyir. O zaman Narınç Psixologiya Mərkəzlərinə yaxınlaşın ki, qısa müddət ərzində bu problemlər arxada qalsın. Referansa təşəkkür edirik. Bugün də və sabada yenə də bizim gözəl xanımlara özəl 30% endirim kampaniyası davam edir və bunu bizə referans estetik mərkəzi təklif edir. Mən bütün estetik mərkəzdə çalışan xanımları da təbrik edirəm və Xəyal Doktor başda olmaqla xanımların gözəlliyi ilə məşğul olan həkimlərimizə təşəkkür edirəm. Bugün sabah 30% var. Məncə tez yararlanın. Onsuz da müraciət edirik. Qoyun 30%-li endirimlərdən yararlanaq. Ulduz 0033 ilə əlaqə saxlaya bilərsiniz. Və az öncə yenə də kadrlarda əksini tapdı ki, mən Slavyanka içirəm. Niyə içirəm? Çünki 80 TDS dəyərində sözün əsl mənasında sağlam su var mənim qarşımda. TDS çox önəmlidir. Mütləq ki, onun rəqəminə baxarıq. Amma 80 TDS artıq üstün üstü deməkdir. Və zəngin minerallı tərkibi var bizim Slavyanka sularının. Dağlardan birbaşa evimizə gələn təbii minerallı sudur. Həmçinin tərxun və düşes limalatları da var. Siz əgər tədbirlər olacaqsa, öncədən Ulduz 21-21-ə zəng edin. Slavyanka.az saytından və bizim aşağıda gördüyünüz WhatsApp nömrələrindən sifariş edə bilərsiniz. Kristinaya təşəkkür edirik. Hələ vaxtda var. Axşam xanımlara Kristinadan gözəl xəzdərilər alıb apara bilərsiniz. Qafqazın ən böyük xəz seçimlərinə malik mağazasıdır. Başqa yerə getsəniz bu qədər seçim əldə edə bilməzsiniz. Günay Əliyevaya təşəkkür edirəm. Günay xanım bizim oftalmoloqumuzdur və gözlərimizlə bağlı yeri gəlmişkən onu da təbrik edirəm həkimimizi. Gözlərimizlə bağlı istənilən problemlə ona yaxınlaşa bilərsiniz və doktorumuz müayinə-müalicə əməliyyatları icra edir. Və mənim növbəti təbrikim Röya Musayevayadır və həmçinin demək istəyirəm ki, əziz Lənkəranlılar, əziz Cənub sakinləri, biz 18 martda biz Röya xanımla birlikdə mən Lənkəran rayonu Avsiyanna Medical Center klinikasında pasiyentləri qəbul edəcəyik və yalnız təsir dairəsi verilişi adından gələn pasiyentlərə 30% endirim tətbiq olunacaq. Yalnız təsir dairəsi adından gedərsinizsə, o gedən zaman deyin ki, biz təsir dairəsindən gəlmişik və 30% endirimi əldə edəcəksiniz. Təşəkkür edirəm bütün həkim dostlarıma və bağlantı yaradırıq. Niyə dedin ki, uşaqları göstərməsin? Görsəsin, mən gənə ona yox. Bura gətirsin. Evladı üçün darıxan adam bir bura gələnə qədər bir deyər göstərsin. Burada görünsün də, uşaqlar görünsün ki, görüm. Həqiqətən mi uşaqlar normal həyat yaşayır? Niyamədin? Adam birinci əlində olanı, sabaha gələnə ya gəlməyənə, mənim ürəyim uçunur ki, o qızları görüm. Gör. Sən deyirsən ki, gətirsin bura. Həm də ki, diktofkan sən niyə eləməlisən, baya şunun? Sən niyə eləməlisən, sən niyə hökum çıxartmalısın, niyə? Bağışlama, onun ixtiyarı nə təhər yox, sual verəndə 3-4 dəvə demə, nə təhər. Bax, o təhər deyirəm. Sən niyə diktofka eləməlisən, sən niyə danışmalısın? Qadın nədir, ölüb, bağışlayı gündə eləməlisən. Qanunla istəyirəm da, mən nə deyirəm? Yox, nə təhər deyirəm, dəhət yersən göstərsin. Siz məndə burada şey tutmuyun, siz məndə bura İraq tutmuyun. Bəs sən deyirsən ki, nə bir satıq, ədə verir, nə olur? Uşaqların. Mən hamı istəyirəm ki, qanun yeyin orada. Mən qanun sən nə dedin? Evdə idi, onda evdə idi o çıxırdılar. Aha. O bağırdılar. Hazır İndi hamısı ictimailəşib. Kim deyir çıxırsa bütün Azərbaycan bilmək üçün. Kim deyir? O deyir, o çox şey deyə bilir. O çox şey demir. Mən deyirəm onu, o çox şey deyir, amma
siz her şeyi ne deyirsiniz, düz deyirsiniz de, hə? Siz çok şey demirsiniz. Gelsin ortaya çıksın, hakikati görəcək inşallah. Oyda. Allah'ın izinden her şey çıkacak. İnanın mənə ki, da çıkacak, inanın mənə ki, mən indi bilmirəm sonluğu neyle bitəcək bilmirəm. Ama hala yaxşı eləyim sizi. Xətrinə dəysə də deyəcəm sənə, yaxşı kişinin söhbəti, aile söhbəti bura qədər gəlib çıxmaz. Allah razı olsun. Çıxmaz bura qədər. Özündən bu qədər razı, niyə razısan bu qədər? Mən bilmirəm. Elə bil hamısı burada oturanlar hamısı sənə bağlıdır. Mən düz olduğum üçün buradayım. Sənin problemin yoxsa niyə gəlmişsən bura? Mən düz olduğum üçün bura tutmuşam. Yox, hərəkətlərini tənzimlə. Belə-belə bir jargon hərəkət. Mən belə-belə eləmirəm. Deyirəm ki, mən düz olduğum üçün bura çıxmışam. Mən istəyirəm ki, haqq və ədalət yerini tapsın. Siz bilirsiniz ki, mən burada olmadığım günü verilişi izləyirəm. Aha, bilirəm. Mən dünənləri də izlədim, baxdım. Və Tunzalə xanım dünən burada əyləşmişdi. Və bəli, gözəl diaqnoz verdi ki, bu qardaşın özünə də psixoloq lazımdır. Mən mütləq razıyam, yoxlasınlar. Mənə psixoloq lazımdır, pozolsa. Hətta psixiatr lazımdır. Bəli. Yəni, birdən nə oldu belə? Çevrildi. Neçə gündür Niyamədinin tərəfində olanlar çünki, bilirsiniz, da vardır. Necə, o anormal düşüncədir ki, mən balta götürüm, kimisə öldürüm, bizdə boşanmaq yoxdur. Doğrudan anormal düşüncədir. Burada kimsə razı. Yaxşı tərəfindən düşünür, kimsə o situasiyada özünün necə aparmağından asılı olaraq insana qiymət verilir. Hı-hı. Mən də heçlənə bilərəm, o situasiyada ola bilərəm. Amma mən bıçaq götürmürəm. Bəli. Çox insan ola bilər. İnsan heçlənə, təbii ki, durduğu yerdə kimsə bıçaq götürmür, balta götürmür. İnsan hansısa bir həddə çatır. Amma o həddə çatıb bıçaq götürürsə, deməli bu insan cəmiyyət üçün, ətrafdakılar üçün təhlükəlidir. Durduğumuz bəli. Yerdə kimsə keyfdən bıçaq götürmür. Məni. Ona görə də bu insanı mən bayaq dedim, psixiatrin müayinəsindən keçməlidir. Niyəmədir, mənim əlacım olsa buradan 365 gün fasiləsiz deyərəm ki, əlinizdəki olan bütün zərərli hər şeyi yerə atın, yerə qoyun. Heç kimə xətər yetirməyin, ziyan yetirməyin. Sivil yol var, boşanmaq sən deyirsən bizim ailədə pis baxılar. Burada oturan bir ekspertlər əsəb keçirdin. İndi görün ki, o qadını o vəziyyətə, bəlkə də o istəyirik vəziyyətə bu adam çatdırır. Yoxdur. Bax, bura gəlib fikirləşir ki, elə evdəki kimidir. Arvadı səhətə qışqırmalıdır, nəcə deməlidir, onu həll eləməlidir. Çünki bu bilmir onu. Yaxşı, ola bilərmi ki, arvadı yerində mən olsam, o arvadı. Məndən bir şey çıxmasa sizə necə cavab verəcəm? Səndə mən cavab verəcəm, özür yayırsam. Mən psixologa gedirəm, sən deyirəm cavab verə biləcəm. Yox, bağışla, üç tərəfə əkmizəm, doğmuzdan tullanma ortaya. Demirsən belədir, deyirəm mən psixologa gedirəm, sən rahatsan məndən. Nə bilirsən? Nazlaşacaqsan məndən bir şey çıxmasa. Atəş danışma. Səhvlə işləmir. Mən artıq əsli danışmam. Mən deyirəm ki, artıq əsli danışsa, mən sənə başqa cür danışacağam. Nə tər danışacaqsan? Nə tər istəyirsən elə də danışa. O deməkdir. O da qadındır. Üç dəfə sən o qadına qadın adı layiq deyil. Bəs mən qadın. Nə o qadına qadın adı layiq deyil. Çünki yaxşı qadınlardan uzaqdır. Necə layiq? İnsan da. Yaxşı kimi saxlayırsan sonra gedər. Bu çox maraqlıdır. Qadın, qadın adına layiq deyil. Bu qadın sənə layiq deyilsə, ay Niyamədin. Başqalarını demir. Niyamədin. Dünən anası yığıb, yalvarır. Mən siz üçün o evdəki biz Ayşən döyürəm. Mənə belə-belə eləyən söz. Yəni, doğrudan da böyük bir gərginlik yaşandı. Niyamədin, bax, mən sənə bir də deyirəm. O qadın layiq deyil, boşa getsin. Bacarmırsan, boşa getsin. Uşaqlar versin, sağlam həyat yaşamaq üçün layiq. Uşaqlar versin. Yox, mən səni başa düşürəm. Psixoloq, mən psixoloqa gedirəm. Məndən bir şey çıxmaz. Amma mən də sənə izah eləmək istəyirəm ki, sən... Qadın zəng eləyib, anası deyir ki, boşamır qızımı, əl çəkmir. Düzdür, biz ona dedik ki, 4 ay sonra. Nə istəyirsən cavabdan? Yüngül həyat tərzi. Sən də aliment verməmək üçün. Aliment vermək istəmir, bəli. Alimenti vermək üçün. Mən niyə boşanım? Boşanmağa ehtiyac yoxdur. Boşanmadan da aliment verə bilərsən. Lalə xanım, özü verməli sən boşansın da. İndi mən ona deyəcəm. Bu aliment ona deyəcəm. Heç bir aliment də onlara qəsdən vermir. Mən indi ona deyəcəm. Artıq bağlantı hazırdır. Hər üç uşaq da əyləşib və bağlantını gözləyirlər. Təbii ki, mən salam verməmişdən qabaq Xəyal Cəfərova qısaca bir sual verəcəm. Doktor, yanıqlardan sonraki kontrakt turlar nələrdir? Qarşısını almaq olarmı? Əgər olmazsa necə müalicə edirsiniz? İlk növbədə mən təkrar olaraq bütün qadınların bayramını təbrik eləmək istəyirəm. Biz burada düzdür, gərgin anlardan əvvəl güldük, danışdıq, təbəssüm oldu hamımızın üzündə, amma elə canlı efirimizdə gördüyümüz kimi hələ də 2023-cü il olmağına baxmayaraq hələ də şiddət görən xanımlarımız var. Hələ də dövlət tərəfindən elan olunsa da özəl sektorlarda 24 saat 8 martda işləyən xanımlarımız var. Hələ də ailə başçısını itirən və yaxud şəhid
analarımız, şəhidlərimizin həyat yoldaşları var ki, hətta 365 gündə 8 martda belə çalışıb öz uşaqlarına bir həyatda saxlamağa çalışan qadınlarımız var. Mən onların da bayramını təbrik eləmək istəyirəm. İstəyərdim ki, heç olmasa bu 365 gündə bir gün belə onların üzləri gülsün. O gülüş elə digər 364 günə bəs eləyəcək. Təşəkkürlər. Qaldı ki, kontraktorlara, bəli, yanıq xəstəliyi əslində çox ağır xəstəlikdir. Yanıq xəstəliyinə düzgün vaxtında müalicə tətbiq etməyəndə kontraktorlar əmələ gəlir. Kontraktorlar nədir? Bükücü, dartıcı kontraktorlar. Yəni, məsələn, daha çox oynaq sahələrində olur. Qollar, məsələn, açılmır bitişəndə. Boyunlar, məsələn, bir tərəfdə əyilir, qalır. Sonra rəng təbəkə belə qat olur, xallı belə. Rəng təbəkə xırda, bəli, bunların hamısı var. Bunların hamısı həkim səhvi deməyim də, amma insanların özlərinin məsuliyyəti də var. Yəni, vaxtında düzgün mütəxəssislərə müraciət etməyəndə bunların hamısı xoşa gəlməz fəsadlar olur. Amma bunların da bugünkü gün həlli yolu var. Elə dediyimiz kimi, dəri köçürmələr də, zət plastikalar, yəni plastik əməliyyatlar da, hansı ki, rekonstruktiv əməliyyatlar da, hansı ki, bunları biz aça bilirik. Artıq bütün həm funksional, həm də insanlar, həm fiziki, həm də psixoloji öz həyatlarına düzgün davam edə bilirlər. Yəni, bunlar artıq əvvəl kimi çox böyük problem yaşatılır insanlar. Və buna görə də təbii ki, sizə müraciət edə bilərlər. Siz hər halda ən doğrusunu onlara çatdıracaqsınız. Bizə tez-tez bölgələrdən də müraciət edirlər və deyirlər ki, biz gələ bilmirik, amma plastik əməliyyat istəyirik. Biraz bilirsiniz, rayon yerlərində bunu çox açıq gedə bilmirlər, gizli istəyirlər və çox xahiş edirlər ki, nə olar Lalə xanım, bir dəfə xəyal doktor da gəlsin, bir bizə də baxsın, bir əməliyyatlar etsin. Biz bu barədə düşünürük həkimimizlə, əgər bir qərar verərsə, yaxın günlərdə sizinlə bölüşəcəyik, amma hələ ki Bakıdakı xanımlara və bəylərə demək istəyirik ki, həqiqətən də əl işi olan, yəni o sadəcə bir əməliyyat, bunu edim, gözəllik verim, baxmır, rəssam kimi işləyir bütün o əməliyyatlarını, bəli, nəticəsi o qədər gözəl olur. Hər hansı bir kompleksiniz varsa, bütün vücud, bədən, üz, baş, gedin o zaman qaşdır, gözdür, qoyun bütün problemlərinizi sizin könlünüzcə həll edəcək. Xəyal Cəfərov, təşəkkür edirəm doktoruma və beləliklə bağlantını icra edirik. Bəli. Bu sualı verməyə sizə sual verməyəcəm. Təbii ki, mənim olara sualım da yox, sual verir. Bir kəlmə sözüm var. Niyə bura gələnlər məhz bağışla məni? O sərhəddi keçirlər və adlı bir yekəki danışırlar. Niyə? Nə üçün? Bura gələn deməlidir ki, Lalə xanım, başqa dönüm, Lalə bacı. Bunu, bu ağız heç onu deyə 28 yaşında güyən subaydır. Gəlib oturub, heç olmaq deyə, xahiş edəm, arvadı belə istəyirəm, belə istəyirəm. Nə deyirsiniz, başqa deyirlər, düzdür mü? Bunlar elə bir ki, biz bunların nəslində biz boşluyuq. Bu belə şey ada görünür. Anar məlim, hələ öz qabına görə deyil mi? Yox, gəlsin, desin ki, mən durum indi bu yaşda ona mədəniyyət Mən düz olduğum üçün təqqinin altında durmuyorum. Ona görə ki, həqiqin yanında döyüşsün. Düzgünün əsusunda sənin getirilməyib ki, başlamışsan. Mən düzgünəm, mən düzgünəm. Hələ o biri tərəf eşidilməyib. Ailəsinin başında olan kişilər nədirlər? Üzümü tutub buradan deyirəm. Gəncədə yaşadığım yerdə hamı tanıyır. Gəncədə yaşamışam, Samıqda. Əgər özlərinin balaları varsa, balalarını düşünürsə, mən də balamı düşürəm. Düzünü danışın, mənim tərəfə yox, haqqın tərəfində danışın. Balanı düşünən adam, balam satılıb dediyi vaxtdan 8 ay gəldi, sonra gəlməz bütəyə. Mən nə qədəm yerə şikayət eləmişəm, mən nə qədəm gəlməsiniz. Mümkün olaşır ki, orada bir şey subutu var. Subut istəmişsiniz, subutlarım burada bir sumkada. Sən deyirsən, mən düzəm, aynı rəyəm. Mən niyə görə yalan danışmalıyım, sumkadadır, sizə yalan borcum var, sumkadadır, ərzə şəkilində eləmişəm. Mən şəxsən bir şey deyəcəm, yəni bir çox olur, üzürsəm, üzürsəm, bir şey demək istəyirəm ki, çox olur da, yəni boşanma uşaqların valideynin yanında. Mən, yəni yüzlərlə belə təcrübə görmüşük. Şəxsən mən bilmək, anası bilmirəm necə bir insanın, onu da şahid olaraq. Lakin sizin kimi bir atan yanında övladlarının qalmasın, bir mənalı əleyhinə olaram. Bunu bir insan olaraq da, xanım olaraq da, elə bir vəkil olaraq deyirəm. Sizin tanışı deyirik. Valla, siz nadir məsələsində gəlməndə. Sən bəyəkdən burada oturana, burada oturana. Hər yerə müraciət eləmişəm, Allahın olsun. Gətirin, bax. Bax, məndə bir səs var. Bir deyil, Lalə xanım. O bəyəkdə oturandan burada deyir ki, mən düzəm. O başa düşmür ki, hər tərəfə fırlatsaq, burada səhv sənsə. Mən səhvdə öyləm. Səhvsən. İndi bir məsələ də var. Gedən kişi pul qazanmağa, qadın da durub keyfin dalından qaçırsa, bax, qadındır, qadındır. Dostlar, boşada o qadına. Xoş günümdən getmirəm.
Boşdur qa boşa. Baxın. Uşağımı desin boşuyum da. Dostlar, mən çox istəmirəm boşama. Biz dildə niyəmədim? Bircə dəqiqə. Biz dildə deyirik ki, hər iki tərəfi dinləməliyik. Amma indi özümüzü elə aparırıq ki, sanki iki tərəfi də dinləmişik və artıq həqiqətən niyəmədin günahkardır. Qarşı tərəf, gəlin onu da dinləyək. Bəlkə fikriniz dəyişəcək. Şəxsə günahsız bəndə deyil. Ola bilər. O zaman biz nə qərarı veririk? Hər zaman olduğu kimi uşaq dövlətin himayəsinə verilsin. Təhlükədə yaşamasın. Hayır, Allah, həyatı tək. Nə əldən qoy, nə yardan dur. Nə boşamır, nə bir şey gəlib oturub cəmaatı. Valla mən şey bitər olmuşum. Bəlkə də günahım çox o tərəfdədir. Amma bunun hərəkəti biraz qıcıq verir insanlara. Hərəkət deyil, bəli. Anlayıram da, amma biz buyurun, buyurun. Deyil. Bəli. O qadının da səhvi çoxdur. Bu insan ancaq bəli. Məsbətimizdən gəlir. Bəli. İnsan adi etik qaydaları bilir. Allah şahidir ki, mən səhər çıxıb axşam gəlmişəm. Mən bir gün qarın çörək evdə yeməmişəm. Mən gedib çörək pulundan açarı fəhləliyə getmişəm. Yaxşı eləmişsən, ailə saxlamışsan. Ailə saxlayıramsa, o ailə gərək ailə olacaq. İndi pulun var mı? Biz sizin bıçaq çıxartmağınızdan İndi pulun var mı? Mən bıçaq, ha? Pulun var mı? Var. Normal pulun var. Yaşaya bilirsən, uşaqları da saxlaya bilərsən, deyilmi? Bəli. Mənə bir şey maraqlıdır. Məndə bir səs yazısı var. Sənin yoldaşın orada 10 manatın belə olmadığını... Və bir nəfərə dil tökür ki... O bir nəfər də onun əmsi qızıdır. Dil tökür ki... Nə yolun yolcusu olduğunu da bilirəm. Aha. Mən yalandan ona şey eləmirəm. Bir tayda ölüb... Bu cür nəsildə niyə qız ağırdı? Narkotiklə ölüb. Niyə alırdın sən bu cür nəsildən? Gəncədə 2022-ci ilin yay ayında. Əmsi qızı biz, xalası qızı biz, özü biz. Niyə alırdın o cür nəsildən? Dünən zəng elədilər də, heç mənə ehtiyac yoxdur. Dünən zəng elədilər. Yox, əslində alırdın o qızı. Yox, əslində az öncə dedi ki, biz əvvəllər yaxşı yaşamışıq. Hər şey yaxşıymış. Bizdə onsuz da ilk əvvəl cicim ayları deyirlər, bir neçə illəri yaxşı olur. Elə ki, bir problem yaşandı, hər tərəf olur iki dənə əcdaha və bir-birinin başını yeməyə çalışırlar. Və problemlər harada başlayır? Bunlar ikisi Rusiyada olanda çox xoşbəxt yaşayırlar. Elə ki, gəlirlər ölkəyə, bu onu qoyur, yenidən qayıdır. Bax, o zaman problemlər alovlanmağa başlayır. Görəsən, niyə? Bu gedir, soyuqluq göstərir, bura problem yaradır, yoxsa xanımın gözü başqa yerlərdə olmağa başlayır. Mən ona görə deyirəm, araşdıraq sonra, buyurun, Narınç xanım. Deyir, gözdən İraq, könüldən də İraq olur. Bura gələn hadisələrdə Ucar rayonundan bir xanım da gəlmişdi. Tün Zaləydi adı, səhv etmirəm. Onu da yoldaşı Rusiyada işləyirdi. Yəni, uzaqda olursa, təbii ki, araya məsafələr girdikcə, indi artıq o qədər sivilizasiya inkişaf edib, o qədər ətrafdan informasiyalar alınır ki, bu təbii belə hallar olur. Amma mən bayaqdan baxıram, çox üstünə gəlirik. Düzdür, kobudyana danışıq tərzi var, təbiri var. Amma bu, onun haqsız olduğu anlamına gəlmir. Biz empatiya quraq. Xəyanət görmüş bir kişidir. 3 ildə övladlarından ayrıdır. Bir övladın satıldığını düşünən bir atadır. O necə davranmalıdır? Təbii ki, qan qusacaq, kin qusacaq ətrafına. Yəni ki, biz onun nöqtəyi nəzərdən baxsaq, hə, bəli, mən burada oturmuşam kresloda, baxıram, deyirəm, bu adam əsəbidir, niyə əli ilə belə ilə. Amma düşün ki, bu insan sevdiyi insanı başqa bir kişi ilə görə, övladını tapa bilməyə, görməyə. Biz uşağı bir gün görmədik, evdə az qala mənə ağlamaq tutur ki, axşam olsaydı gedib evə balalarım. 3 ildir bu adam həsrətdir. Pilus qız övladı cinsiyyət şikayətinin yaşındadır yəni, və deyir satıldığına inanır. Yəni, atanın deyirsiniz. Bu qədər yaralı olmağına, yəni mən təəccüblənmirəm, biz empatiya qurmalıyıq. Tamam. Onun üçün düşünürəm, qarşı tərəf aydınlaşdırılmalıdır. Əslində bizim bağlantı ata. Siz mənim təhlükəsini dedikləri doğrudursa. Əgər baltalasaydı, indiyə həyatda olmazdı Ayşən. Demək ki, bu baltalaya bilmir. Sadəcə danışmağı dili var. Sadəcə dilin acı var. Elə manetçilik eləmədiyim üçün bu günlərdən bura çıxmışam. Dostlar, baxın mənə. Ayşən baxmayaraq ki, arxa monitorda, eşidirsinizmi mənə? Arxa monitorda, niyə mədin? Bu dəqiqə sənə uşaqlarını göstərəcəm, hazırdılar. Amma nədənsə əmin israrla birinci məni qoşun deyir. Bilmirəm, hansı əmsidir, adı nədir? Yaşar əmin. Yaşar əmin israrla məni qoşun, sonra onları deyir. Biz də böyükdür, hörmət əlaməti olaraq bir alo deyək, birinci onu qoşa. Niyəmədin əmsidir, bəli. Yaşar müəllim, salam. Yaşar müəllim, salam. Salam. Yaşar müəllim, qardaşınızın oğlu burada və yaşananları yəqin ki, ekran önündən görürsünüz. Biraz gərginlik var studiyada. Bəli, bəli, var. Mən
Mən də indi o səhvini ki, orada düzgün daha hərəkət eləmir. Sözünü insan kimi deməlidir. Mən xoşum gəlmir hərəkətinə. Mən xaric eləmək birə bağlayın, mən fikirlərimi açıqlayım. Efirdəsiniz, Yaşar müəllim, siz efirdəsiniz. Buyurun, fikirlərinizi Niyaməddin də sizi eşidir. Mənəm, Lalə Azərtaşdı sizinlə danışır. Niyaməddin nə deyirsə, ha, düzgün deyir, onun aləsi. Yaxşı alə olsaydı, o neçə uşaqla bir yerdə yaşayan devirləri yadına salardı, onu çöllərə salmazdı. Uşaqlarını əlindən alıb, düzlərdi özü də gəldib orada-burada lişin hərəkətləri eşidilir onu. Orada Rasiyadan baldızını gətirdirib həmin o. Həmin qadın, Rasiyadan. Gətirdirib burada ərəb eyni rəmadınla Rasiyanın vətəndaşı olurlar. Kim baldızını gətirdirib? Onların axırda yanına da bir nəfəri qoşub ki, uşaqla o getdi, yanına saldı. Rasiya vardı ki, uşaqla qalıb Rasiyadan. Tamam, bunu yadda saxla danışarıq, ödeyib acısı. Bədbax olub, onu tapdığı bir gündən bədbax olub. Mənim, bunlar anaları rəhmət yedir. Həmin bax, bunu yamərdən gelir. Aha. Bir bacı, bir qardaşdırlar. O, bıçar vaxtında yenə iki uşaq var. Onun içindən olanı da gətirsiniz, o qız burada neçə kişiyə ərə verirəm, dedi. Təzəndən mənim damavoyunada ram atdı, mənim damavoyunda da mənim o uşağımın, qardaşımın, bax, bunun başını mənim oğlum aldı. Onların da ki, uşaqları oldu. Bunların da evinə ciddiyyət həmin qadın saldı. Onun nə özü tərəfindən düzdür, onu müdafiə eləm bilmirəm kimdir, anasıdır, bizdən adam onu müdafiə eləməz. Niyamədinin başına o yerdə daş düşüb ki, onu tapdığı gündə. Amma, biz də onu deyirik ki, biz də onu deyirik ki, yaxşı, sizlə razılaşaqla tutalım ki, biz də onu deyirik ki, bəs belə pis idisə, niyə üç dənə uşaq ard-arda? Üçü də indi bədbaxt olur, uşaqlar atasız, anasız qalır. Daha sonra, bax, əmisiniz, axsaqqalsınız, bir qızla görüşmüsünüzmü, danışmısınızmı? Niyə bu işləri edir? Bəlkə barışdırasınız, bəlkə birləşdirəsiniz? Siz məni bağışlayın, mən. Mənim az yaşım yoxdur, 67 yaşım var. Mən kimlə söhbət elədiyimi fikirəsi verirəm. Mən ona nə söz deməliyəm, nə deməliyəm. O, insan albəsimi gətirib bunun bağışını rastiyadan burada. Neçə kişiyə ərə verirəm adını, neçə kişi çaydırdı da axırda yola saldı rastiyaya geçdi. Salam xanım, salam. Lalə xanım. Tamam, mən... 20 yaşında şoxlardan. Bəli, mən efirə... O hadisələr kim başımızın, bacımızın başına gətirib o? Necə kişiyə ərə verib onu? Ərə çalışıb verməyə, həyatını dağıdıb, mən burada döylüydüm, mən Türkiyədə işləyir. Sənin ögey bacını. Necə kişi ilənsə görüşüb, yoxsa görüşmüyüb? Görüşmüyüb, kim deyir onu? Görüşmüyüb. Sadəcə az olaraq, ailə adından satıb, müfəqqəti olaraq. Sonradan da mən gəlib çıxanda ortaya onlar təntiyiblər, mən Azərbaycana gələndə gəlib ortaya çıxanda mən də demişəm, sən kimsən? Ögey ya doğma bacın istənilən halda sənə... Yerə başa düşmədim. Çox məlumalı danışırsınız, yerə başa düşə bilmirəm. Nə tər danışıram? Məlumalı başa düşə bilməm. Bacın gedir, kiminsə arvadı olub qayıdır. Nəsilimiz ortaya çıxanda 20 yaşı var. Hazırdır mı? Bir dənə mən görmək istəyirəm Ayşəni. Başa düşürsünüz, bunlar böyüklər yığılıb çağlarında gədəni. Ayşəni görüb sonra davam edək. Gədət dedi ki, mən flankəsəm. Deyin, göstərsin mənə. Mən Ayşəni görmək istəyirəm. İki şahdan sonra da gədə orada turladı, çıxdı, gəldi. Hamısının da başında bu olur. Ailəli adamla, 5 dənə arvadı almışla. Siz bəs niyə maraqlanmadınız ki? Mən nə tanırdım, ucaq gəlmişdim. Yaxşı, siz niyə maraqlanmadınız ki? Çox da yoldaşınız təklif eləyirdi. Mən Ayşəni göstərim, Ayşəni. Mən iş işdən keçmişdi mən gələndə. Mən iş işdən keçmişdi gələndə. Ayşəni. Ayşən, mən sənin özünü görmək istəyirəm, deyəndə uşaqları göstərərsən. Salam, xoş gördük. Gördüyünüz xanımı budur. Ayşən xanım özü birbaşa zəng etdi, bağlandı, qoşuldu görüntülü istəyinə uyğun. Reklam fasiləsindən sonra isə uşaqları uzun zaman sonra göstərəcəyik. Ayşən böyük.
Mən onu maşından qaçdığı yerdə də tutmuşam. Ha, həyat yoldaşın kimləsə qaçıb. Bəli, həmən nömrələr buradadır. Təsir dairəsi Ayşənin izinə düşdü. O yaxşı ana deyil. Qızını satmaqda ittiham olunan ana sükutu pozacaq. O Niyamettinin ittihamlarına nə cavab verəcək? Birazdan. Ayşənin ilk görüntüsü sizə nə dedi? Ayşənin ilk görüntüsü sizə nə dedi? Çox pis. Mənfi təəssürat. Mənfi bir təəssürat başladı. Və ən pis olduğum bilirsiniz nə oldu? Uşaqların gözündə olan kin, bədbaxlıq, qorxu. Tamaşaçı və Niyamettin hələ uşaqları görməyiblər. İndi görəcəklər. Bir tək biz gördük bir kadr olaraq. Amma yenə də mən istəyirəm ki, ata... Uzun müddət sonra uşaqlarını görsün bugün. Qızlardılar, istər-istəməz atalarını sevərlər. Və mən düşünürəm ki, ataları üçün ən böyük hədiyə də o olacaq ki, uşaqlarını görmüş olsun. Və verin görüm Ayşəni bir daha. Uşaqları doğrudan da mən də Fatimə xanım qatılıram sizə. Gözlərinin içi gülmək əvəzinə gözlərinin içi ölü gördüm. Sanki elə bir uşaqları haradasa bir belə qazamat kimi bir yerdə saxlamışlar Bəli. Və oradan baxırdı o uşaq. Tahirə xanım, əlinizdə yanınızda mikrofon var mı? Məndə var, mən sizə verə bilərəm. Qəlmət olmasa o cırada verilən şəkili verərlər ekrana görəsiniz. Verərik, qoy uşaqları hələ görək, bağlantı itdi, yenidən bağlantı yaradırıq. Və mən çox xahiş edəcəm bütün tamaşaçıdan Tahirə xanıma çox diqqətlə qulaq assın. Bəlkə də kimsə ona yardım edə biləcək. Çünki onun 42 yaşlı oğlu... 44 yaşlı oğlu Elşən Vidadi... Oğlu Məmmədzadə 4 gün əvvəl evdən çıxıb və geri qayıtmayıb. Baxın, gördüyünüz bu adamdır. Ailəsi varmı? Ailəliydi, ayrıldı ailəsindən. Ayrılıb ailəsindən. Ruhi xəstədir biraz. Biraz ruhi xəstəliyi var. Aydındır. Yəqin ki, yaddaş pozuntusu, evi tapmama kimi psixoloji bir problemləri var, deyilmi? Bəli. Əvvəldən olub, uşaq vaxtından... Olmuşdu, sonra da əskərlikdə yanına Biz niyə dərhal etirə çıxartdıq? Çünki 4 gün əvvəl yoxa çıxıb. Təzə-təzədir, tapma ehtimalımız çox böyükdür. Hər kəs diqqətlə, Tahiri böyük ekran gətirək, zəhmət olmasa, Elşadı daha doğrusu. Böyük ekran. Diqqətlə baxın, 44 yaşı var, Elşad Vidadoğlu Məmmədzadə. Evdən çıxanda nə var idi əynində, xatırlayırsınızmı? Bəli, qara cins şalvar idi. Bir elə yalvardım ki, Elşad getmə. Bir dəfə getmişdi Lalə xanım. Biz əvvəl Mikra rayonda yaşayırdıq. Sonra köçmüşdük Sulu Təpiyə. Bu Mikra rayonda mənim bir dostu vardı. Neçə illərdir atasını qoymurdu. 11 ildir psixiatri xəstəxanadan çıxartmışdıq, yanımızdaydı. Getdi bir gün. Dedim, dördüncü. Dedim ki, Elşad, getmə, səndə psixoloji var, gedərsən, yolu tapmayasan, qayda bilməyəsən. Ümumiyyətlə, heç mi evdən çıxmırdı ki? Heç, heç Lalə xanım çıxmırdı. 11 ildir atası kildi, rəhmətə gedib. O 2 ildə heç çıxmırdı. Qapını, darvazanı bağlayırdı, səyət evində yaşayırıq. Çıxmırdı çölə, deyirdi ki, getmirəm, istəmirəm, də gedərəm, mən yolu taparam, məni kimsə vurar eləyər. Həmin günü getdi, həmin günü getdi. Həmin günü gedən günü axşam qaranlıq düşdü, gördüm, gəlmədi. O biri qardaşı da məndə, o biri oğlum da xəstədə operasiya olub. Çox narahat olduq, gözlədim, çıxdım küçüyə, ora-bura, istədim bir də gedim. Dostu ilə danışdınız mı? Gedib çatıb mı? Getmişəm, danışmışam. Gedib mi onlara? Gedib. Çatıb, deməli ora çatıb. Getdim Lalə xanım, saat 12 idi, gecə saat 12 idi. Gördüm, gəldi, bir taksi ilə gəldi. Dedim, Elşad, haradan gəlirsən? Dedim, amma bir dostum vardı, onunla mindik avtobuza.
yolu azıb geçmişim, hökməliyə çıxmışam. Kimə deyirəm, bana telefon verin də... Öz telefonu yox idi. Yox idi, yox, ona telefon vermirdik ki, kimlənsə əlaqə saxlasın. Bəlkə də dedi verilsəydi. Ki, mama, kimə yanaşdımsa bana telefon verin, aləmizə zəng eləyin, məni apar, gəlsinlər, tapsınlar. Heç kim vermədi, deyir, bir taksi şoförünə yanaşdım, deyir, çox yaxşı insanıdır, deyir, dedi, oğul, haradansan, deyir, dedim, Qarabağlıyam. Dedi, sən Qarabağlı, mən də Qarabağlı, sənə aparacağım, evizat yönləndirəcəyəm. Gəlib, dedi, ma, dedi, heç cür yolu tapa bilmirdi. Deyir, dedi, bir dənə marojnaq var bizim evin yanında, şirkəti. O gətirib çıxartmışdı. Füzuli rayonunun Horadis kəndində anadan olub. İkinci gün, Lalə xanım, həmin bu altıncı gün çox yalvardım, çox həddindən artıq bir ana kimi əyağına düşdüm. Eşəlsəm, aman qurban, getmə, valla gedərsən, yenə azalsan. Dedim, ama gedirəm, papağım qalıb həmin evdə. Papağımı da götürüb gələcəyəm. O gedən getdi. Sabahı teyzdəndən gecə gəlmədi. Teyzdən saat 8-in yarısında mən o yaşadığım yer yoxdur. Orada elə bir ki 19-cu binənin 21-ci binanın arasında maşın stayankası var. Orada o oğlan butqağa da o maşın stayankaya qarol çəkir. Getdim teyzdən evlərin evinə çıxdım. 4-cü mərtəbədə yaşayır. Döydüm, aşmadılar. Gəldim həyətdə bir axsaqqal vardı. Soruşdum ki İqırı tanıyırsan, Romanı tanıyırsınız, görmüşsünüz, dedi ki, İqır getdi marketə. Hələndim, getdim marketin arxasından, yenə də tapadım. Bir də fırlandım, gəldim, Lalə xanım, gördüm oğlan oturub həmin butqada, bu Rusdurlar iki qardaş, evli dəyərlər, onlar belə alkaş piyanistika bir şeydir. Oturub, dedim Roma, Elşad hanı, dedi Elşad mənim yanıma gəlməyib. Dedim, necə yanı, bu evdən papruz yoxdur. Sənin adına çıxdı. Sənin adına çıxdı, evdə də papruz. Balaca papruzlar vardı. Deyirdi, onu aparacaq, onlar kasıblar. Axırıncı dəfə 6-cı gün. 6-cı gün çıxıb və odur, budur, yoxdur. Həqiqətən də Elşadı çox diqqətlə izləyək. İmperialın qabağında görüşdüm. İmperialın qabağında onunla görüşdüm. İmperial şadlıq evidir. Sonra axırıncı dəfə orada görülüb. Əgər kimsə görübsə, yolu kəsişibsə, istiqamət varsa, o zaman, bəli, bizə xəbər versinlər. Mənim sözümlə çıxmazdı. Yedday onun pensiyasını kəsdilər, apardım, özümlə gətirdim. Yenə deyirəm, bəlkə də kiminsə yanındadır, bəlkə də kimsə görüb, deyib, gəl, xatırlamır və s. Bizə dərhal 052-261-3666-dan yığa bilərsiniz. Anası çox narahatdır və evladının yolunu gözləyir. 012-404-3117 də bizim yenə də qaynar xat nömrələrimizdir. Bəli. 40-cı bölməyə də deyim ki, tamam. O tərəfdən bizə bir xəbər yoxdur. Tamam, xanım. Gördülər, biz bir neçə gün sizlə birlikdə, ümid edirəm ki, elə bugün tapılacaq. Tapılmasa da bütün polisimizə də birlikdə müraciət edərik və axtarışımızı daha da genişləndirərik. İnşallah, Allah işimizi rast gətirsin. Tamam, Ayşənə bağlanırıq. Dağınıq sklerozdur, yaddaş pozuntusu var, ola bilər ruh əsəb problemi var, autizmi var, uşaq olsun, böyük olsun. Əgər belə yaddaş problemi varsa, biz ona deyirik sehirli kelimə. Yəni, sehirli, siz hər dəfə onun qoluna nömrə yazmalısınız, ən azı. Cibinə bir kağız yazıb qoymanız lazımdır ki, o itkin düşəndə əlaqə saxlaya bilsinlər onunla. Elşənin adını yazıb, bir qolunda Təbrizin adını yazıb. Yox, itdi indi, Elşən Təbriz nə oldu, yazdı orada nə olacaq? Sən ora nömrə yazmalısın. Tamam, ən azından bunlar da bir işarətdir. Kağızla qoyulmalıdır, sabah uşağı olsun, böyük olsun. Nömrə, ən azından telefon nömrəsi. Bəli, onu dövmə şəklində ya da gələnlə yazmalısın. Yenə də dediyim kimi, bağlantı yar. Ay, nə gözəl, nə gözəl, nə gözəl sürpriz oldu, kim göndərdi? Gözəldir. Deyirəm, kim göndərib? Deyir, qardaşım göndərib. Cəlal qurbanım. Cəlal, əzizim, təşəkkür edirəm. Var olasan. Olsun da mən verilişin ilk dəqiqələrində də sənin o gözəl güllərinlə açmışdım. Təşəkkür edirəm. Mən həmişə deyirəm ki, biz bir ananın bətnində dünyaya göz açmasaq da, böyüməsək də elə bilirəm ki, sən mənim dost doğmaca qan qardaşımsan. Təşəkkür edirəm. Çox gözəldir. Qardaşım minnətdarım. Sağ olasan. Çox maraqlıdır ki, mən indi fikir verdim.
O gülü satan insan da, yani yığan. Bəli. Onu gönderen insan da çok zövqli insandı. Yani fikir verin, güllere fikir verin. Ne kadar güzeldi. Çok güzeldiler, çok. Özü de bilir ki, ben laleleri sevirəm. Ona göre, məhz laleler. Mən de senin anan Zərqələm ananı, kızın Fatiməni, bacın Samirəni, gəlinizi, herkesi təbrik edirəm, Cəlal. Ha, Niyaməddin, buyur. Buyur, Niyaməddin. Bu da sənin evlatların. Siz ekranın səsini, televiziyanın səsini alın biraz. Niyaməddin, deyirəm ki, buyur, uşaqların. Heç bir 3 il ərzində evladını görməyən bir ata reaksiyası gördünüz? Qızlar, salam. Kim nə bilir ki, kimin ürəyində nə yatır? Qızlar, məni eşidirsinizmi? Salam. Biri oğlandı. Qaqaşım, salam. Qızlar, eşidirsinizmi məni? Bayramınız mübarək olsun. Niyə danışmırsınız? Böyük qız ortadakıdır mı? Sənsən mi, qızım? Bu görüntü de çok şey deyir mi bizə? Deyir. Deyir. Bu görüntü bizə çok şey deyir. Mənim Şahnaz kızım, diğer kızım ve balaca oğlum. Yerinizi değişin, çünkü arkadan pencerenin ışığı vurur. Üzünüz karanlıktı. Ben sizin o güzel simanızı göre bilmirəm. Sizi görmək istəyirəm. Əli getdi. Gəncədə, Samuxda, nənəsi gildə gəl, Samuxda olurlar. Nənəsi gildə deyil. Bahisi gildədir. Hə, bax, indi gördüm. Ay maşallah, nə gözəl balalardı. Biri Şahnaz, o birisinin əlini tanıyıram. Bu biri kızın adı? Bu Zəhradır. Zəhra. O Şahnazdır, ortadakı mamamın adıdır. O birisi də Əli Əkbərdir. O birisi də Əli Əkbərdir. Necəsiniz kızlar, bayramınız mübarək? Necəsiz? Bax, əhvalınız necədir? Yaxşısınız mı, yoxsa? Anasıdır. Amma siz anaya baxmayın, mənə baxın. Ya telefonda görürsünüzsə mənə baxın, ya səsimi eşidin. Ana tərəfə çox baxmayın. Necə hiss eləyirsiniz özünüzü? Məktəbə gedirsinizmi? Yox. Niyə getmirsiniz, balalarım? Çünki bizi çıxartdı. Kim çıxartdı? Yalan deyir. Kim çıxartdı, kızım? Şahnaz. Bax, örgədi. Şahnaz, Ayşen, siz oradan heç nə deməyin onlara. Uşaqların gözü sizdədir. Mən biraz danışmaq istəyirəm onlardan. Telefonu tut, mən o iş tərəfə gedirəm. Bəli, deməyəcəyəm. Uşaqları götür, gəl südiyə çıx. Əgər sütün yoxdursa. Gəl dur burada danış uşaqlarınla da. Gəl bura, gəl. Gəl uşaqlarınla da danış. Ayşənə də sözüm varsa. Yox, mənim o insanla sözüm var. Danış. Əli Əkbər, sən necəsən? Zəhra. Ay Zəhra. Yaxşısan? Gəlmək istəyirsən mi bizim yanımıza? Yox. Atanın yanına istəmirsən? Yox. Niyə oğlum? Ata səni istəyir. Mən istəmirəm onu. Oğlan. Sən istəmirsən. Niyə Əli Əkbər? Niyə balam? Niyə istəmirsən? Dinin ağarı. Onun gözlerine bak. Ama əslində istəyirsən, elə mi? Oğul. Yox. Ay oğul. Sənin səs hapistanını saxlayıram. Sənin 5 yaşın olanda, 3 ildir, 6 yaşın olanda yazılı və yamsı burada durur. Balamı gördüm, bıçaqladın. Yalan deyir oğul. Mən onu bıçaqlamamışam. O sizə yalandan kino çəkir. Sabahlar mənim mərkəməm olacaq, ona görə suçlarının hamısını mənim boynuma atıb da mənim tutturmaq istəyir o. Yanındakıları görsətməsin deyir. Anam yatanda, anamın boğazına çox sətmişdir. Ananın yanında, sən yanımdaydın o. Ay, Niyaməddin. Niyaməddin, o körpədir, o onları nə bilirsən, ona deyilə... Örgədirlər. Mən çox xarş edirəm. O uşaqlar təzik altında saxlayır, səsləri var. Gətirsin, çıxarsın, uşaqlar özü gəlsin. Ayşənlə söhbətə şərait yaradacaq. Bir uşaqlarını əzizdə, neçə vaxtı görmürsən, bir gör nə istəyirlər. Nə istəyirsiniz, sizə bayram hədiyəsi nə göndərim buradan? Nə?
karanlık yere. Kızım. Tamam, benim için Ayşe çok Anna, şey aydındır. Sizin çok öpe... şey. Ben gördüğümü gördüm sizde. Tamam. Tamam, bu uşaqla ediləcək söhbət deyil. Ayşən, uşaqları çıxara bilərsən, uşaqları çıxara bilərsən, çıxart və biz özümüz səninlə söhbət edək. Çıxdılar mı? Gedin, gedin qızım, gedin oraya, ağlama, ged oraya. Tamam, çıxdı mı uşaqlar? Bəli, bəli. Ayşən, niyə Niyaməddinə uşaqları göstərmirsiniz? Buradan başlayaq. Xanım, heç bir qadın isti yerini söyüq eləməz. Dəfələrlə başına bıçaq vuraraq. Dəfələrlə başına bıçaq vuraraq, anama söyərək, atamın görünə söyərək və bizim uşaqlara nə qədər təzik göstərdiyini deyərək mən o insandan dolanmaq istəmirəm. Mənim yalandan deyir ki, qolum kəsilibdir. Gəlsin görsün hansı qolum kəsilibdir. O efirdə görsədiniz o qol şəkilləri. Vallahi mənim qollarım döyülür. Heç Allah şahiddir ki mənim qollarım döyülür. Ayşə xanım, aç bir baxaq qoluna. Analizə gəl. Sütun yoxdur, gəl ortaya. Buyurun, buyurun, baxın xanım, buyurun, buyurun. Baxa da bilərsiniz. Bəs dünən o qol gəl burada çıx, araqdan görsən. Dünən ananız dedi ki, bu hadisə olub o vaxtı ki, onun qolları təmizdir axı, niyə mədə? Gəlsin, çıxsın ortaya da mənə deyil. Özü kəsibdir, özü kəsibdir xanım. Mənim qollarımı özü kəsibdir. Allahınla olsun. Bəli, o polisə də getmişik, polisə də ifadəmiz olub, kəpəz polis gətiribdir. Mən şahidim var, mənim şahidim var sənə qarşı. Mənim sizdən bir dəqiqə xahiş eləm xanım, xahiş eləm. Gəncədə olan ekspertiniz göndərin, aparalım uşağını ekspertdən keçirdəyin. Görəyin, elə bir şey var mı mənim uşağımda? Olmazsa onu dədəlikdən intina elətdirəcəm. Mənim uşağım 3 ildir, nə yiyir, nə içir, bilinmir. O nə tür insandır, nə tər insandır. Gəl gedək verdirək, mənim uşaqlarım gəl ekspertdən keçirdirək. Sən yaxşı kişi olsan, uşaqlar səni istəyərdir. Ayşən xan, uşaq həmişə mi yanında olur, yoxsa biz... Birinci uşaq satılıb dedik deyə mi hardansa tapıldı gəldi uşaq? Yoxsa həmişə mi? Xeyr, valla gəlin bütün qonşulardan uşaq çəkdik. Ama mən sizə deyək ki, uşaqları çıxarın. Mənim uşağım, mənim uşağım. Mənim yanımdan heç ara gedir. Uşaqları çıxarın. Uşaqları çıxarın. Uşaqların yanında bu söhbətlər olunmasın. Olmaz. Anam, bunlar açsızmı? Çıxar uşaq otaqdan. Aparan ekspert. Çıxartdım, çıxartdım. Otaqdan çıxılacaq. Sizdən xahiş edirəm. Gəncədə dövləti qurumlardan da xahiş edirəm. Göndərin ekspert rəyini. Aparalım, mən uşağımı ekspertdən keçirdim. Görüm, elə bir şey vardır. Elə bir şey olmasa, ona mən bu dövlət qanununda, ona diz çöktürəcəm. Mənim uşağımı haqqında yox yaxmasa. Mənə bir sual ver, çox bu qədər... Bir dəqiqə, bir dəqiqə. Təzə dəbə düşüb. Ayşə, bir dəqiqə, məni eşit. Ayşə, mən sual verim, sən o suala cavab ver. Bu qədər dövlət, yaxşıdır. Hamı əlinə bir bayraq alıb. Amma bu dövlətin vətəndaşısansa, sənin uşağın məcburi təhsil almalıdır. Bu ölkədə təhsil məcburidir. Hanı sənin üç uşağın, daha doğrusu icbaridir. Hanı sənin üç uşağın, niyə getmirlər məktəbə? Anam, iki dəfə məktəbə qoymuşam, bir 20 nömrəliyə qoymuşam, bir də Samuq rayon Hacarlı kəndinə qoymuşam. Gəlib orada mənim uşaqlarımı döyüb, bürək bir mazən gedib ki, uşaqlarım burada təzik alır. Xanım, yalan deyir. O dövlətin polisi var, get müraciət elə, sənin uşaqlarının təhlükəsizliyi qorulsun. Eləmişəm, polisə də müraciət eləmişəm, bax başımdakı bıçaq izinə baxaraq. Bıçaq izindən də gedin müraciət eləmişəm ki, budur. Mənim gözlərimin altı şişi donlandı, deyərək olubdur. Belə tozda nə hazırdın çay evində? Bax, onun sualı verin. Mən heç bir, gəlin gedən, hansı yerə getmişəm, gəlin gedən, əlbəttə ki, hər yerdə kameralar da var, heç bir zamanda, gəlin gedən yoxladan, görəm mən hara getmişəm, harada olmuşam. Çay evində nə hazırsan, bala? O günləri... Gəlin gedən, subut elə. Bircə dəqiqə, mən sənə subut eləyəcəm. Sağ imeni subut eləyəcəm. Hamısı subut eləyəcəm. Murazı hardan tanıysa, Əliyi hardan tanıysa. Sənin bacın oğlan yanına deysən, mənim bacım yoxdur. Sən dədənin yanından oğruq eləyib gələn insansın. Sən nə qorxun axtarsan? Üzünü tutub bax, buradan deyirəm, dədəmə də deyirəm. Bir dəqiqə, bax, qulaq az. Dədəmə də deyirəm. Deyim, sən mən pisəm. Dədəm sənə görə məni sən tərk elədi. Dedi, bu alçağını alıb gətirirsən. Yalvarıb sən idin mənim ağımın altına düşün. Hökumətimiz var. Ayn Yəmədində, yəni hökumətimiz var, dövlətimiz var. Sən yaşamayı, ged özünü bir dənə iqtisası oldu. Sinə gedək, görsət. Gel, gedək, subut elə. Mehdiyev kimi? Mənim uşaqlarım Mehdiyev kimi? Sualıma cavab verin. O sualı mən verim, Niyaməddin, gözlə. Sakitliyə riayət edək.
Su yoxdur, gəl ortaya çıx. Niyə bu kişidən... Allahın lənəti olsun. Deyə yaxşı, dayan görə, sənin soyadın nədir? Məmmədov Niyaməddin. Niyə sənin uşaqların Məmmədov Niyaməddindən ola-ola soyadlarını dəyişib... Gül, burada de saxlayıram ərzələr. Başına dönüm, gəl gedək yoxlat gör, mənim uşaqlarım hansı soyadla gedir. Başına dönüm. Yox, məhkəməyə verirlən, dinin məhkəməyə verirlən. Bəli, Məmmədova Niyaməddin oğlu gedir, Məmmədova Şahnaz. Niyaməddin qızı gedir, hamısında gedək yoxlar. Bəli, gəlin gözləyə Niyaməddin, sonra Niyaməddin ittiham eləyə. Uşaqları məktəbə nə zaman göndərəcəksən? Niyə bugünə kimi göndərməmsən? Xanım, bugünə kimi tək qadınam. Qardaşımın, anamın köməkliyi ilə kirədə qalıram, dolanıram. Elə olur, anamın yanında gəlib qalıram. Mən Niyaməddin yanında olanda Lüboy kirəyinə dəyişmişəm. 10 manat, 5 manatdan ötəri bizi kirəkeçlər çıxardı. Mənim beşlərim orada qalıb. Gəl gedək, mənə hansı yerdə gəlib uşağıma zərbə vurduğunu, başıma bıçaq vurduğu yerdə aparım. Mənim beşim hələ də o evdə qalıb. Mən çıxarda bilmirəm. Yaxşı, mənə qulaq. Bax, deyirsən ki, 5 manat, 10 manat kirayəşinlər bizi qovurdular, pulu verə bilmirdi. Mən sənin bir səs yazını eşitmişəm. Kimdənsə imdad eləyirsən ki, çox istəmirəm. Onca manat uşaqlar üçün. Çünki biz acıq, yemək yoxdur evdə. Mən bu yox, gülmə, mən eşitmişəm. Yəni mən sənin səsini eşitmişəm. Yəni mən də buna görə səni qınam. İnsanın 2 manatı da olmaya bilər. Sanki bizdə mi olmayıb? Yadıma gəlir mənim dəftərlərin arasında nə qoymuşam, axtarmışam. Hamı da olub, hamı da. Amma bunların atasının çörək pulusu varsa, niyə o körpələr sən kimin üçünsə 10 manata görə o cür dilağız eləyirsən ki, kartıma çörək yoxdur evdə. Qoy heç olmasa ataları gəlsin, görsün, çörəklərin, meyvələrin alsın. O uşaqları niyə bu şəraitdə böyüdürsən? Xanım, sağ qurban olun. 3 ildir mən uşaqlarımla mən onun əlindən qaçaq düşmüşəm. Harada görür, bıçaqlayır, balta bıçaq çıxardır, ekspert dirəyi də var. Hamısını da vermişəm. Ayın 8-ci çıxmışam, haradaydı sən? Ayın 8-ci evdə qoyub çıxıb getmişdim, səni vurmuşdu. Əvvəl vurmasaydı nə gəzirdim? Bacınla məni sən evdən qovaladı. Nə o bacınla yazıqla düzlərə küçdü, yeyə biz. Allahım olsun, Allahsız danışdım. Sən bacımı sattın, qarnı bir dəqiqə cırıq yaşayır o. Səni kimi insan yaşamaz. Mən sənə subut eləyəcəm. O Orxan tanımırdı, Kural tanımırdı. İndi o qız, bax, bugünkü gündə istəmirdim onu. İndi mən bugünkü gündə ona üzümü tutub deyirəm. Şərəfət, düzünü danış, ant verirəm sənə o göydaşı Allaha. Bütün hər şeyi çıxart da ortaya qoy, bunu mən bastırım çərim onun dalında duranları da. Mənim dalımda bilin Allah durur. Mən Allahımdan başqa işimə güvənmirəm. Bir dövlətimizə sığınmışam, bir Allahımıza. Mehdi yapar, ə? O Mehdi yapar, ə? O Mehdi yapar, ə? Keç, keç. Mən hələ görmə. Yaxşı, xanım, demişəm ki, bu cür danışıqlar olmasın. Yəni, o insanla mən dolana bilmirəm. Ha, bax da getmişəm, mərkəmiyə. Aliment də istəmirəm, heç nə də istəmirəm. Mən məncəz borcansı, mən uşaqlarımı rahat məktəbə yola salam. Rahat dolandırım, sosial yardım alım, mən uşağımı Su yoxdur, götürcə Bakıya. Yol pulu da lazımdır, verəcəm. Mən oraya gəlmirəm. Mənim evim vaxtdan niyə Ayşə? Deyirəm, yol pulu da verəm, da yol pulu yoxsa. Bax, bu boyda camiatın içində deyirəm. Lazımdır, sən heç nəyin lazımdır. Lazım olsa, qardaşım bulandı, mən yola salam. Ayşən, bax, mən əgər səni doğru görərəmsə, vəkilindən tutmuş hər bir nöqtə vergülünə sənin yanında dayanaram. Çox özünə güvənirsənsə, yol pulunu da ödəyirəm. Sabah götür uşaqları, gəl studiyaya. Gəl, əgər haqlısansa, bilirsən ki, ekspertlər də sənin müdafiənə qalxacaqlar. Onsuz da hamı səni gördü də, bildi də. Yəni, gizlədəcək heç bir şeyin yoxdur. Mən sənə deyirəm, sabah dur, gəl. Amma yenə deyirəm, sonra mənə söz vermişdiniz demə. Haqlı görəriksə, haqlı görməriksə, qarşı tərəfə yardım edərik. Qorxacaq, çəkinəcək heç bir şeyin yoxdursa, dur, gəl. Ekspert rəyinizi göndərin, dövlət... Xanım, sizdən artıq dərəcədə xahiş edirəm. Ekspert rəyinizi göndərin, dövlət qurumlarınızı göndərin. Mənim uşaqlarım nə tərəf yaşayır, harada yaşayır, nədir, nədir? Sənin uşağının təhsil almaması mənə kifayət edir. Mənə heç nə göndərmək fikrini. Mənim üçün kifayətdir. Hər halda rəsmi qurumlar da eşidirlər bunu ki, üç uşağımız var, evdə necə dustaq kimi yaşayırlar. Hazırım müəllimə qədər qoymuşam. Hər yerdə də o hədə qorxu gəlir, mənim uşağım çıxıbdır. Siz ona birdən sizdən xahiş eləm, artıq dərəcə. Biz yaparın, siz onun başını yoxladın. Görün, o insan ağlı cəhədi yerində. Mən razıyam. Sən gəl, mənim yoxladacam. Sən də yoxladaq, mənim də.
Mən indi direktorla da əlaqə saxlayacağım. Görüm direktor həqiqətən də belə bir söz deyibmi. Digər tərəfdən də yenə deyirəm. Artıq bu məsələ açılıb, ictimailəşib. Hər kəs evdən oturub indi bizi izləyir. Ona görə də bunun axırına tam aydın çatmaq üçün həqiqətən də kim haqlı, kim haqsızdır, uşaq kimdə qalsın, bunu bilməyimiz üçün mən yenə deyirəm sizə, durun, gəlin, sizin bütün burada yeməyinizi də Xəzər təmin edəcək. Çıxın, gəlin. Vəkilimiz, hökumətimiz qərar verər. Uşaq kimdə qalar, harada qalar. Biz sizə vəkil verəcəyik. Mən ora gələ bilmərəm, qadan alın. Məni üzrü sayın. Bax, belə görüntü ilə də danışdıq. Gəlin evimi də çəkin, uşaqlarımı da çəkin. Gəlib çəkməyində çəkərik. Gəlib çəkməyində çəkərik. Harada qaldıqlarını da çəkdirəcəm. Harada nə danışdığını, hamısı var. Çıxardacaq. Gəl çək, gəl elə. Bax, Ayşən, ekspertlər indi hamısı deyir ki, bizim ona suallarımız var. Sən burada olsan, bu sualları verib cavab almaq da rahat olar. Təqana yedizdirdin, mən hamısını çıxartmışam, o qaz termasını. Mənim yenə kimi... Bir dəqiqə, mənim şalvarımı ələ kimi. İndi yenə kimi sən haqqında heç kimi heç nə deməmişəm. Əgə. Sən çox ahirat, sən əkətlər edirsən, Allahını unutma. Sənin bu sözündən sonrasın. Əgə, salmışamsa... Sən Allah yaxşı, bu qədər çirkin və ucuz söhbətlər etmir. Bu boyda cəmaatin içində özümü öldürməsən, mən kişi döyüləm. Bizə bütün insanlar baxır. Sən maşəri attın. Millət baxır, dayanın. Dayanın. Xanım, sizdən artıq dərəcədə xarş edin. Mən o insandan ta bu telefon alaqasında yığışdırıram. Məni nə axtarsın, nə eləsin. Sizdən artıq dərəcədə köməkli yeyilin boşanmağıma. Mən uşaqlarımı da oxatdım. Ayşən, sən nə edirsənsə et. Sən nə edirsənsə et. Qanunların şah olduğu bir ölkədə yaşayırsan və atanın haqqıdır uşaqlarını görmək. Sənin də haqqın yoxdur ki, uşaqlarını qaçırma. Dustaq kimi saxlamaq. Məktəbə göndərməmək. Hanım, bir dəqiqə qulaqsız başınıza dönəm. Biz Samux rayonu icra mərkəməsində olmuşuq. Uşaqlara görüş verilibdir. Bu yaxınlarda da o üç dənə şəkil görsətdi. O mərkəmədə çəkilən şəkil. Dekabrda mı? Birinci dəfə mi? Onun hər ay, hər həftə uşaqlarını görmək hüququ var. Dekabrda üç dəqiqəlik yox. Realində bıçaq gəlir, uşaqları döyür, incidir, bədəni çimdikləyir, səs yazıları var. Mənim böyük kızım ağlaya-ağlaya gəlir. Heç nəyədə yalan danışmıram. Allahın olsun, uşaqları mən çimizdirdim, sən yox. Ayşən, dur, gəl bura. Bakıya gəl. Uşaqları mən çimizdirdim, sən yox. Bakıya gəl. Saxlayın, saxlayın bağlarını. Gəlsin Bakıya. Düşündüyümüzdən daha çirkin və iğrənç bir durum var. Sən yalandan şərəfmağı bilirsən. Mən dostlara təşəkkür edəcəm. Referansa təşəkkür edirəm. Referansa Estetik Mərkəzindən 8 Mart Beynəlxalq Qadınlar Gününə özəl kampaniya var. Əziz xanımlarımız, 30% endirim şamil olunacaq sizə. Bugün və sabah bu fürsət əldən qaçmaz. Bir gün var, yenə deyirəm, hər zaman xanımlar gözəlləşmək üçün əməliyyatlara gedirlər. Elə 30% endirimdən istifadə edin. Narınç Rüstəmovaya təşəkkür edirik. 055-253-2700 nömrəsi ilə əlaqə saxlayaraq, yalnız Narınç Psixologiya Mərkəzində olan autizm şiddətinin ölçülməsi testindən keçə bilər. Autizm spektr pozuntusu olub-olmadığını müəyyən edə bilərsiniz. Əgər varsa, xaricdən gətirilmiş ən son proqram və aparatlarla qısa müddət ərzində evladınız bu problemləri atlatmış olar. Günel Ümid, əziz Qubalılar, 11 mart tarixində Günel Ümid Quba rayonuna gələcək, Kariya Tibb Mərkəzində pasiyentləri qəbul edəcək, uşaqların istənilən nevroloji problemi ilə bağlı suallarınıza cavab verəcək. Bu fürsət hər dəqiqə ələ düşməz. Ona görə də hansı uşağınızda nevroloji problem hiss edirsinizsə, 0-5319-5162 nömrəsinə zəng edin. Biz də gəlmək istəyirik deyin və gəlin. Əgər uşaqlarınızda qulaq, burun, boğaz, nəfəs yollarında problemlər varsa, səs tellərində, özünüzdə problemlər varsa, o zaman Leyla Zülfüqarova da gəlir. Bizim cərrah lorumuz 11 mart tarixində Quba rayon Kariya Tibb Mərkəzində 0-5984-8484-də yığa bilərsiniz. Əgər hamilə xanımlarımız varsa, ginekoloji problem var, görürsünüz ki, Bakıya gəlməsəniz mümkün deyil, yeni aparatlar istəyirsiniz. O zaman Yeganə xanım Əliyeva cərrah mama ginekologumuz illərin təcrübəsinə sahibdir. O da 11 martda Quba Kariya Mərkəzində olacaq. Sənan Xankişiyevdə implant həkimində endirim istəyənlər, ağzı ilə, dişi ilə, protezi ilə bağlı problemi olan hər kəs yaxınlaşa bilər 11 martda Kariya Tibb Mərkəzinə. Günay Əliyeva gözlə bağlı istənilən əməliyyat, müayinə və müalicələri həyata keçirən bizim oftalmoloqumuzdur. Röya xanım Musayeva isə mənimlə birlikdə 18
28 mart tarixində Lənkəran rayonuna gələcək və yalnız təsir dairəsi adından gələn pasientlərə 30% endirim tətbiq olunacaq. İflic, uşaq seriblar iflici, osteoxondroz və kifoz kimi problemlərlə bağlı yaxınlaşa bilərsiniz. Lənkərana bir də bizim Nazlı xanım gələcək 16 mart tarixində və mədə bağırsaq, qaraciyər, öt kisəsi, mədaltı vəzin bütün növ problemlərindən əziyyət çəkənlər müraciət edə bilərlər. Yox, böyrək daşlarından əziyyət çəkirsinizsə, ağrıdırsa sizi və yaxud əridib parçalanıb bir dəfəlik götürməsini istəyirsinizsə, Leyla Medical Center-ın urologiya şöbəsinin rəhbəri cərrah uroloq androloq Bəruz Ağayevə müraciət edə bilərsiniz. Slavyanka suları, yenə deyirəm ki, sizin süfrənizi də ömrünüzün də bəzəyinə çevrilə bilər. Çünki su həyatdır, sağlam ömür deməkdir. Buna görə su seçimində TDS-ə fikir verməliyik və TDS 80-dir bizim Slavyankada. Həmçinin tərxun, dişöz, limalatları da var. Slavyanka adını gördünüzmü? Ala bilərsiniz. Kristina isə ən gözəl xəzləri özündə cəm edib. Qafqazın ən böyük xəz seçiminə malik olan mağazası istənilən zövqə uyğun ən əsası da orijinal xəzlərin satışını həyata keçirir. Dostlarıma bir daha təşəkkür edirəm. Şərafət kimdir? Mənim öcəyim bacım. Hə? Bacım. Bacın. Hə, atam. Hansı sərdən adı çəkilən bacın? Hə, yox, o balacadır. Birinci çəkilən, o bizə böyükdür. Şərafətlə aran necədir? Şərafətlə bizim aramızı bax bu adam, yəni şeylədir. Şərafət deyən var. Sən indi nə dedin? Dedin ki, Şərafət, səni ant verirəm Allaha, zəng elə və doğruları de, deyil mi? Şərafət də deyir ki, mən zəng etmişəm və doğruları deməyə hazıram. Amma biz ondan bütün doğruları reklam fasiləsindən sonra eşidəcəyik. Tamam, təsir dairəsi davam edir və biz Ayşəndən sonra demək olar ki, əksər ekspertlərimizin fikirləri dəyişdi. Tamam hətta. Fatimə xanım deyir ki, fikrimiz tamam deyil. Tamam yox. Tamam yox. Məndə tamam yox. Tamam. Bir şey nə var ki? Mən ümumiyyətlə o fikirdəyim ki, Lalə xanım. Bir şey nə var ki? Heç birinə uşaq verilməməlidir. Yazıq da uşaqlar. Bəlkə hökumətə gedələr, gün görələr. Amma bir nəfər var bu studiyada. Mən həmişə uşaqları ona rahatlıqla verirəm. O, uzman klinik psixoloq Narınç xanım Rüstəmovadır. Çünki bilirəm ki, sevgisini, qayğısını, diqqətini heç bir halda əskik etməyəcək. Və bizim 5 yaşlı bir balamız var. Aynur xanım, bizim Salihi gətirin bura. Salih balamız nənəsi ilə gəlib. Ay Allah, əllərində gül çiçək gəlib, nərgizlər gəlib. Sən xoş gəldin, səfalar gətirdin. Çox sağ ol, necə diqqətli sənsən, Salih. Elə bir bu missiya üçün gəlmişdi, gəldi. Mən də məmuniyyətlə onu gözəl həkiminə təqdim edirəm bunu. Anam, bayramınız mübarək olsun, xoş gəlibsin. Ay, sağ ol, aşkım, sən ananı da təbrik edərsən, nənəni də. Deməli, nədir problemləri? Deyin siz özünü. Nənə xanım, bu uşağın problemi hələ yaşından... Bir yaşından, aha. Şuluq deyil, yaxşı danışmır, təltək danışır. Müalicə olunub deyil. Mən balamı xatırladım, bizdə olur. Sizə gəlmişdi hətta, sizin öz pasiyonunuz olur. Üç ay sonra imkanlar olmadı, bir şey oldu. Ev yox, ona görə danışırıq, çünki bizim baladır. Siz biraz hələ dil açmasınız. Bayramın təbrikləri, xalaları, yenə bayramın. Bayram Şübəyəç. Sağ ol, təşəkkür edirəm. Əqli və nitq inkişafı geriliyi var deyirlər, diqqət əskikliyi var. Qoy həkimi özü onu psixologa. Necəsən, yadında gəlir. Yaxşı. Tanırsan mı? Sən gəlir deyirsən. Nəsicənizdir, ay maşallah, elə biləm nəvədir. Tanırsan məni? Hə, tanıyım. Kimdir? Mənim adım nədir? Şəhəm, Məllimə. Sən gəlirdin bizə əvvəllər? Hə. Sən yanaqları belə masaj edirdik. Hə, gəlmişdik. Gəlmişdi, nə vaxtı danışmırdın, indi danışmağa başlamışsın, amma hələ biraz da qalıb, gələ biraz da masaj edək səni. Yaxşı, paxıllığım tutdu. Salih, məni tanıyırsan? Hə, tanıyım. Haradan tanıyırsan? Televizora baxıb. Televizordan tanıyırsan. Ay, yaxşı eləyirsən. Sən məni həmişə televiziyadan elə tanır. Və bəli, əvvəl ümumiyyətlə nitqində problem vardı. Narınç Psixologiya Mərkəzinə gedəndən sonra, amma ana deyir ki, biraz imkan çətinliyi. Biz bugün 8 mart olaraq nəniyə nəticəsi üçün yəqin ki, təmənnasız bunu inşallah. İşimizi inşallah. Lalə xanım, Allahıma təşəkkürlər eləyirəm ki,
Nə yaxşı-yaxşı həkimlərimiz var. Bəli. Allah onlara can sağlığı versin. Allah Amin. Onlara pis gün qismət eləməsin. Amin. Allah sizə də can sağlığı versin. Bütün anaların sevincini balaları ilə mükafatlandırsın Amin. Onları. Allah sizə də nəsib eləsin. Sağ ol. Nəvə, nəticə, biraz həyəcanlıyam. Bayramınız mübarək. Gül payınızı verdilər bayaq. Verdilər. Hə, nə gözəl. Təşəkkür edirəm. Narınç xanım, o zaman onsuz da uşağı da tanıyırsınız. Bəli, bəli. Bizim problemlər 5 yaş artıq olacaq, amma həqiqətən də yaş ondan indi məktəbə hazırlıq yaşıdır. Nadinc mi olub? Şuluq uşaq. Diqqəti çox yayını uşaq idi və gələndə də nitqi olmadığı üçün ümumiyyətlə aqressiyası çox idi. İndi dili açılıb, amma nitqi hələ məktəbə hazırlığa gedəcək səviyyədə deyil. Yarım qalıb, yarım çıxışını tamamlayaq. Tamamlayacaq, o heç bir işi yarım qoymaz. Məktəbədə yola salarıq balamı inşallah. Təşəkkür edirəm Narınç Rüstəmovaya. O heç bir işini yarımçıq qoymaz. İnşallah, inşallah, inşallah. Çox qısa müddətdə bir 2-3 ay seanslarımıza gəlsə, logopedik, bir də diqqətin qəşəng neurofeedbacklə yığacaq. Yəni mövsümün sonuna kimi bəli, tamam fərqli bir salih yaya burada görürük. Yayı bitirərik, sentyabrda da hazırlıqlarına başlayalım. İnşallah məktəbə gedəcək. Təşəkkür edirəm. Bax, bu yardımdır, bu köməkdir. Sağ olun. Sağ olun. Minnətdaram. Çox sağ olun. Bu yardım və köməkdir. Biz növbəti yardımı Dağnur üçün istəyirik. Mən dünən də vurgulamışdım, bugün də. Amma bugün istəyirəm ki, Dağnurun anasının da üzünü güldürə bilək. Məbləğlər artdıqca, rəqəm sayı artdıqca ananın könlü açılır. Təbii ki, onun üçün də bundan böyük bayram hədiyəsi ola bilməz. Gəlin bir bacımıza yardım edək. Bax, bu devizlə, bu karta pul qoya. Bir gözü yolda olan bacımızın gözünü yollardan yığaq. Ümidini Allahın izni ilə pərişan etməyək və təsir dairəsindən digər əməliyyata yola saldığımız uşaqlar kimi Dağnuru da yola sala bilək. Siz bilirsiniz ki, bizim 80 min manata ehtiyacımız var. Dağnurun tam və ayaqda durması üçün. Və mən ona görə bütün analara, bugün adətən hədiyələr sizindir, amma həyat elə gətirdi ki, verilişin son dəqiqələrində biz sizdən hədiyə istəmək qərarına gəldik. Bizim hədiyəmiz Dağnur üçün olsun, Dağnurun anasına olsun, amma balası üçün olsun. Kart nömrələrini görürsünüz, Rusiyada yaşayan soydaşlarımız da əli çatmır ölkəyə. Bizə bu kart vasitəsilə yardımlar edirlər. İnanıram ki, davam etdirəcəklər. Amma nə olar, sən bugün heç ağlama. Mən inanıram ki, valla ürəyim paramparça olur. Heç bir qadını bugün belə görmək istəmirəm. Müraciətini elə və insanlardan yardım istə, yardıma səslə. Var mı mikrofonun sənin? Var. Var, Lala xanım. Dağnur özü hanı? Gəlsin yanıma. Əvvəla sizin bayramınızı təbrik edirəm. Sizin simanızda olan bütün xanımları, başda ananız olmaqla, bütün analarımızın bayramını təbrik edirəm. Sən mənə dünən gül gətirmişdin də. Bugün yenə bir nərgiz alıb əlinə gəlib. Mənim balaca balam. Ver güllərimi, çox sağ ol. Minnətdaram. Mən üzümü buradan tutub, bütün hər kəsə, dünya Azərbaycanlıların hər birinə yalvarırım bir ana olaraq. Bir ananın gəlin gözünün yaşını silməyə kömək edək. Mənim üçün çox çətindir hər sözü demək. Çünki Dağnur eşidir. Dağnur çox özü balaca olsa da dərk eləməyə çox böyükdür. Mən çox acı bir sözlər onun yanında deyə bilmirəm. Xahiş edirəm, yalvarırım sizə. Kömək olun Dağnura. Bir ananın səsinə səs verin. Gəlin Dağnuru bu həyatda yaşamaq üçün bir olaq, birlik olaq. Dağnur üçün hər şey geri olmasın. Gördüm əlində bir paket gəlir. Mama, bu hədiyəni sənin üçün almışam. Mən də istəyirəm hər kəsdən bir ana kimi. Mən öz borcumu ona yetinməyə, onun qulluğunda durmağa hər zaman hazıram. Onun sağlam yaşamaq üçün.
Mən bütün Azərbaycanlara səslənirəm. Kömək olun bana. Mən də balama hədiyənə hər bir böyüklərdən üzr istəyirəm. Balama hədiyəni ona sağlam həyat verim. Onun həyatda xoş yaşamaq üçün bana hər şey hədiyə olsun. Yalvarıram sizə, kömək olun Dağnura. Dağnurun səsinə səs verin. Dağdurun məktəb çantası, məktəb paltarı, o mənim üçün ağırdı, hər bir gün görəndə. Yürüyorum dikenlerin üstünde, yaralıyam üstünde, yaralıyam üstünde. Yaralıyam. Dayanmayacağım. İnsanlarımız da çok fahiş edirəm. Bütün beylerden bugün bizim bir misyamız var. Bilirəm ki, biraz sakitləş. Bilirəm ki, bugün bütün beyler xanımların üzünü güldürməsi üçün əlindən gələni əsirgəmirlər. Mən də bir xanım kimi bu ananın yalvarışlarına qoşulub sizdən xahiş edirəm, rica edirəm. Bir bacınızın göz yaşını silin, çox rica edirəm. Çünki onun üçün həyat onun evladıdır. Görürsünüz mü, onun da yanına dərhal öz anası qaçdı, gəldi. Hər ana evladına yanar. Və o da öz Dağnuru üçün alışır, yanır. Və mən istəyirəm ki, Dağnura yardım edəsiniz. Sonda isə bir kəlmə Dağnura söz vermək istəyirəm. Dağnur, al sən də bizim xanımları təbrik edə. Ananı birinci öp, bağrına bas. Sən onun ən böyük hədiyəsisən bu həyatda. Gökdəki bulutu söküb atmıyor. Ay karardı bize xanaları, bibiləri, təbrik et bacıları, həm də yardımını istəməm ağıllı balam. Danış. Bütün xanımları 8 martını təbrik edirəm. Nənələrim, babalarım, bacılarım hamısını 8 martını təbrik edirəm. Yaralıyam üstündə, yaralıyam. Biz yardım istəyirik Dağnurla birlikdə. Ay sənin bu döyünən ürəyinə mən quzu kəsim. Yerindən çıxacaq sanki, köksündən bayıra çıxacaq. Ürəyi elə döyünür. Heç bir təbii ki, evlad anasını belə gözü yaşlı görmək istəməz. Mən... Ana da evladını görmək istəməz xəstə yatağında. Ona görə gəl bura, gəl yanıma, gəl. Sən bunun bir iyisinə bax. Cənnət ətri var. Sevdin mi, bəyəndin mi? Al, bu dəfə ala bilməmsən, mənim adımdan get ananı təbrik et, bağrına bas. Gələn il yenə özün gedib alıb onu təbrik edərsən, yaxşı mı? Sonlanmadı mənzilirə duran. Nədən utanırsınız? Siz nə danışırsınız? Bu 50 manatın. Yaxşı söz dedi ki, dedi ki, bura çıxırıq, hər kəs bizi çox imkanlı bilir. Amma elə deyir, imkanım gücüm ona çatdırdı. Çox sağ olun. Ürəyiniz genişdir. 50 manat iyanə etdi. Təşəkkür edirəm ona. Və mən bugün, bəli, buyurun, qısaca keçək. Bütün qadınlar sevdiyi kişidən həmişə hədiyə gözləyirlərdi. Amma ana olandan sonra adam balasından bir başqa hədiyə gözləyir. Və ana deyir, keçən il mənə bir buket gətirmişdi. Bu səfər xəstəliyi ağırlaşıb, o gülləri gətirə bilməyib. Bəlkə də gələn il onu Dağnursuz eləməsin, o bayramı onsuz keçirməsin balasını. Amin. Bunu düşünməliyik. Mən düşünürəm ki, heç bir, hər bir qadın özünə düşən hədiyyəsindən 5 manat, 10 manat Dağnur üçün göndərsə, ərinə desə, balasına desə ki, bala, məni almaq istəyirsiniz, o 5 manatı Dağnura verginə. Dağnur gələn il bayramı anasının yanında keçirsin. Ana üçün o hədiyyə ən böyük hədiyyədir. Çünki o adam o həyəcanı yaşayır. Fikirləşsən, gələn il bu vaxt Dağnur yanımda olmasa mən nə eləyərəm? Yəni, Allah heç bir anaya bala dağı verməsin.
çoxdur. Amin. İlahi amin. Yardım edək. Baba, Allah qoysa sabah sizə söz verərəm icazənizlə verilişimizin. Çünki sonuna yaxınlaşırıq. Amma əvvəllərini xoş notla bağladıq deyə və açdıq deyə və bütün bundan sonraki işimiz də xoş notlar üzərində geçsin deyə mən istəyirəm verilişimizin son anlarını elə Dağnur gülə-gülə ona kim yardım etdi? Ona Rəhman əmsi də indi yardım etdi. Dedim axı, bugün sənətkarın doğum günüdür. Alqışlarla onu unutmamışıq. İstəyirik, bura dəvət edək. Yaxınlaşın sənətkar, doğum gününüz mübarək olsun. Dağnur da əmsi ilə gəlsin. Və bax, hamı sağalanda, hamı sağalanda. Anası bura tort alır, gətirir. Sən sağalanda mən alacağım o tortunu. Yaxşı mı? Gəl bura, gəl Rəhman əmilə. Bəlkə əziz xanımlar, hamınız gələsiniz. Rəhman müəllim əsl cənnətdə olsun. Gəlin bura, gəlin. Görün nə gözəl gündə anadan olub. Onun ətrafında da buyurun. Balamızla birlikdə gəlin, gəlin. Çünki bu missiya sizinkidir. Niyyət kövrəldi. Mən sizi heç belə kövrək bilmirdim. Buyurun, bəli. Ləzzətə təşəkkür edirəm. Çünki ləzzətin tortudur. İradə xanım başda olmaqla kollektivdəki bütün xanımları təbrik edirəm. İsmaila sonsuz minnətdarım. Gözəllik varsa, dad varsa, ləzzət var deməli. Bugün bayramda xanımlarınızı gələcəkdə Novruzda şəkər buralar, paxlavalar hamısı ləzzətdən olsun. Və xanımlarla birlikdə bayramınız mübarək olsun. Sizin də doğum gününüzü ürəkdən təbrik edirik. Bəlkə də tamaşaçının elə tamaşaçı var ki, deyək ki, bu senariləşdirilmişdi. Ay tövbə, bizi yaradan Allah, ona görə mən kövrəldim. Çox sağ olun, siz hər şeyə layiqsiniz. Sizdən hər şey gözləmək olar, valla, yaxşı mənim. Anidən yaxşı sürprizlər, bəli. Xanımlar, xayiş edirəm, birlikdə bugün çünki, gəl, sən də gəl. Çünki yaxşı deyəcəyik ki, yaxşı olsun. Gəl bura, üzümüz güləcək. Dağnur, sən də əlini uzat. Sənin onsuz da, gəl, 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 Rəhman müəllim, yaxına gətirək anamızı da. Və xanımlar, bayramınız mübarək. Rəhman Məmmədlinin də doğum günü mübarək. Və getməyin, efirdən sonra bunu nuş edərsiniz hamınız. Təşəkkür edirik. Bu mənim həyatımda yadımda qalan, həyat marşrutumda yadımda qalan bir gün oldu. Əstağfurullah, çox sağ olun, minnətdaram. Sağ olun, var olun. Çox təşəkkür edirəm. Bizim üçün dəyərlisiniz. Çox sağ olun, gözəl xanımlar. Minnətdaram hamınıza. Niyan mədir. Bir xanım da telefon xəttindədir. Kimə müraciət etmişdin? Şərafətə. Elə həmin şərafətdir. İstəyirsən, sən Alio de bacını salamla. Salam, Şərafət. Salam. Bayramınız mübarək, Şərafət xanım. Çox sağ olun. Allah razı olsun. Qardaşınız dedi ki, Allahın varsa yığ və doğrularıdır. Bəli, mənim Allahım da var. Mənim Allahım da var. Əgər yalan da əlimi vicdanıma qoyub, mən nə var, hamısının düzünü deyəcəm. Yaxşı, o vicdan, əlinizi o vicdanın üstünə qoyaraq, doğruları danışmaq üçün sabah studiyamıza gələ bilərsinizmi? Qardaşının yanında bir bacı kimi dayana bilərsəmmi? Bəli, gələ bilərəm. Gəl o zaman. Sadəcə bir tək onu deyə bilərəm ki, o iki uşaq, o üç uşaq o gəlinin əlindən alınmağını istəyirəm. Tamam, gəlin bura. İki körpənin, gələcəyin anasının məhz olmağını istəmirəm. Gerçəyi kim? Gerçəyi kim bizə demək və doğrunun yanında olmaq istəyirsə dəvətlidir. Görürsünüzmü, biz nə etdiksə, Ayşən dedi ki, yox, göndərin burada, göndərin burada. Gizlədəcəyin nə var? Yoxdursa, bu meydan, bu da niyamətdin. Gəl, dur üzbə üz, onunla birlikdə bütün problemlərini çöz. Bunun üçün təsir dairəsi var, qapımız hər kəsə açıqdır. Sadəcə qorxur ki, insanlar çox adam tanıyacaq. Tanıya bilərlər onu. Amma Niyamədin bacısının səsini eşidən kimi kövrəldir. Mən nə qədər desəm də ki, gəlin, xoş notlar, təəssüf ki, reallıqlar acıdır və bir qızın səsi, bir bacı səsi, gələrəm, yanında olaram deməsi bir oğula ürək dirək verir. Əslində, doğrudan da qadınlar həmişə bəylərinin, bəylər də xanımlarının yanında olmalıdır. Biz gəldik, bugünün də sonuna çatdıq. Amma mən bir daha sonda istəyirəm ki, həqiqətən də dünyanı xilas edəcək o mərhəmətli, gözəl, sevgi dolu xanımların hər gün günü olsun. 8 Mart çox gözəldir, özəl günlər gözəldir. Amma
bütün gözəlliklər, bütün günlər və bütün güllər hər zaman xanımlar qarşısında baş əyməli və onlara xidmət etməlidir. Sizin özəl gününüz mübarək, əziz xanımlar. Həqiqətən də həyatı təhlükədə imiş. Niyamettin'lə Ayşen arasında gerginlik artır. Aylardır övladlarını görmeyen ata gəzəbini boğa bilmədi. Ayşen ittihamlara cevap vermək üçün studiyaya gələcəkmi? Cəzasını almalıdır. Təsir dairəsi sabah saat 15'de Xəzərdə.